Salam, hər vaxtınız xeyir olsun, dəyərli iştirakçılarımız. Hər birinizi xoş gördük. Mən Nəsrullah Bəyova, Yol Sport Akademiya MMC-nin təsisçi direktoru, həmçinin bugünkü təlimimizin moderatoru. Bu gün möhtəşəm bir təlimdə iştirak edəcəyik. Təlimimizin mövzusu Montessori ilə düşünən və öyrənən uşaq. Təlimçimiz isə Fəridə Polad, rəsmi təlimçidir. Əziz iştirakçılarımız, təlim müddətində səslərinizi bağlı saxlayaq, təlim və təlimçimizə mane olmayaq. Sualımız olduqda chat bölməsinə yaza bilərik. Buyurun Fəridə xanım, söz sizdədir. Axşamınız xeyir, hər kəsə salamlayıram. Xoş gördük bu yeni il günlərində qarşıdan gələn bayram münasibətilə sizləri təbrik edirəm. Bu bayram günlərində vaxt ayırıb qoşulduğunuz üçün xüsusi təşəkkür. İnşallah ki, uğurlu təlim olacaq. Özümü təqdim edim bilməyənlər üçün. Adım Fəridə Polad. Bakalavr təhsilini məktəbə qədər üzrədir. Eyni zamanda məktəbə qədər üzrə təlimçi pedaqoqam. Magistr təhsilimi isə ibtidai sənəfi metodu və metodologiyası üzrə magistrim var. Bir şey xahiş edə bilərəm. Zəhmət olmasa kameranı aça bilənlər açsın. Səslənmə bağlı olsun, zəhmət olmasa və gedişat sırasında kimin nə sualı olarsa chat bölməsinə yaza bilər və yaxud da əl qaldıraraq soruşa bilər. Belə, bugünkü təlimimiz olacaq Montessori təlimi. Yəqin ki, Montessori haqqında eşitmisiniz, eşidənlərimiz və yaxud da xüsusilə az da olsa məlumatı olanlarınız var, yəqin ki. Çünki Montessori günümüzdə ən aktual mövzulardan biridir. Xüsusilə inkluziv təhsildə çox istifadə olunur. Məktəblərdə, yuxarı siniflərdə çox da istifadə olunmasa da, mən artıq öz sahəmlə bağlı olaraq deyə bilərəm ki, deməli, məktəbə qədərdə və ibtidai sinifdə artıq tədricən istifadə olunmağa başlayır. Bəli, bilirəm ki, çoxunuzun məlumatı var. Səsim aydın gəlirmi? Səsdə, görüntüdə yəqin ki, problem yoxdur. Olarsa yenə də bildirərsiniz. Slaydı kim paylaşacaq müəllim? Siz paylaşırsınız. Bəli, 2 dəqiqə ərzində hazırdır. Tamam. Bugün ümumi olaraq Montessori'dən bəhs eləyəcəm, yəni ümumi anlayışları deyəcəm. Sonunda isə təbii ki, praktik hissələrdən bir neçəsini deməli olacağam. İstədiyiniz kimi, yəni dediyim kimi, həm bağçada, həm də ibtidai siniflərdə və yaxud yuxarı siniflərdə istifadə etmək olar. Mən sadəcə bunu bilmək istəyirəm ki, burada məktəbə qədərlər çoxdur, yoxsa ibtidai siniflər, ümumiyyətlə kontingentimiz müəllimlərdir yəqin ki. Salam müəllimə, Kimsə axşamınız sözü xeyir varsa olsun. açsın desin. Axşamınız xeyir olsun müəllimə. Bəli, buyurun. Hər kəsi salamlayıram, mən Zəminə müəlliməm. Bəli, sizin bugün söhbət edəcəyiniz, bəhs edəcəyiniz sahə mənim sahəmdir. Mən də bacara bildiyim qədər bu sahə ilə məşğul oluram, uşaqlarda tətbiq edirəm. Zaman-zaman bilgilənməyinə çalışıram. Düşünürəm ki, sözün həqiqi mənasında çox faydalı bir sahədir. Zaten bu sahənin yaranmağı da elə uşaqlar üzərindən Müəllimə, üzr istəyirəm. təcrübə nəticəsində meydana gəlib. Ona görə mən də çox bəyənirəm, çox da tətbiq edirəm bu sahəni. Yəni ümumiyyətlə müəllimlər olaraq bəyənməyimizin əsas səbəbi nədir? Yəni həm tətbiq etmək asandır, həm də tətbiq edəndə nəticə əldə etdiyimizə görə biz çox vaxt buna üstünlük veririk. Mən belə düşünürəm. Bir də üzr istəyirəm. Sizdə ibtidai sinifli yoxsa məktəbə qədərdir? Məktəbə qədər müəllimə. Həm inklüziv təhsil Onda var, həm sizdən də məktəbə. Başa düşdüm. İnklüziv təhsildə mən özüm məsələn çox istifadə eləmişəm. İndi onlardan nümunə kimi deyəcəm harda necə eləmişəm. Slaydımız hazırdırsa verək onu, birinci slayddan. Baxa-baxa gedək ki, yəni qarışıqlıq olmasın, sizin üçün daha aydın olsun. Bir dəqiqə zəhmət olmasın. Mən gözləyirəm, narahat olmayın. Baxaq görün neçə nəfər var. Yəqin mənim öz qrupumdan da qatılanlar var. Burada 28 nəfərə artıq. Tam vaxtında 4 dəqiqədə keçib. Mən bilmək istəyərdim, əvvəlcədən, lap yaxşı Sibel xanım, lap yaxşı, xoş gəlmisiniz. Orada xoş gəlmisiniz, burada xoş gəlmisiniz. Mən bilmək istəyirdim, Montessori haqqında kiminsə nəsə təlim kimi, yəni kurs kimi götürübmü?
Yoxsa sadəcə elə təlimlərdə falan, yəni ödənişsiz təlimlərdə nələrsə əldə eləmisiniz? Demək müəllimə, mənim bu Montessori ilə bağlı çox qəribə bir tarixçəm var və həyatımda da ilk dəfə təhsil üçün batırdığım ən böyük büdcə olub. Mən bunun kursunu türklərdən keçmək marağındaydım. Ödəniş elədim. Sadəcə olaraq ağıllı davranmağım onda oldu ki, bari heç olmasa ödənişin yarısını elədim. Hardasa 80-100 manat civarında. Amma sonra nə o kursu keçə bildim, nə o kursu tapa bildim. Heç bir şey. Montessori mənim xəyalımda bu cür qalıb. Daha sonra PDF-lər əldə elədim və daha sonra bu cür təlimlərə qoşuldum. Çünki artıq itirə biləcəyimi itirmişdim. Təkrar o kursu keçməkdə alınmırdı. O səbəbdən amma hər zaman harda Montessori təlimi görəndə qatılıram. Bir də PDF-lər və məlumatları özüm əldə etdim. Sağ olsun bir müəllimə yoldaşım var idi. Oradan oxuyub bilgilənməyə çalışdım. Bilgiləndikdən sonra da baxdım ki, xəbərim olmadan demə bu metodu mən sözün həqiqi mənasında icra edirəmmiş. Belə də bir maraqlı təsadüf oldu. Bəli, bəli. Bunu çox müəllimələr deyir ki, yəni çünki orada ətraf aləmlə yəni daha çox həm ünsiyyət oluruq, ona görə bəzi, yəni həm də materiallar özləri əl satan olduğuna görə, yəni evdə istifadə etdiyimiz bəzi şeylər olduğuna görə çox müəllim söz deyir, amma orada bəzi incəliklər var. İndi o incəliklərdən danışacağam ki, nəyi necə harda istifadə etmək lazımdır. Mən slayd paylaşılana qədər burada yorumlar oxuyum. Mən IT tələbəsiyəm. Tamam, aklınız xeyir olsun. Xeyir, xoş gəlmisiniz. IT tələbəsiyəm. Əlaqəm yoxdur, amma qulaq asıram. Çox sağ olun, təşəkkürlər. Qida mühəndisiyəm, amma qulaq asıram. Lap yaxşı, xoş gəlmisiniz. Axşamınız xeyir, necəsiniz? Əziz qrup üzvləri, hər birinizi salamlayıram. Çox sağ olun. Bizdən də çoxlu salamlar. Uğurlar arzulayıram. Mənim üçün möhtəşəm, gözəl təlim olacaqlar. Hər birinizə uğurlar. Təşəkkürlər. Çox sağ olun, Sahil müəllim. Slayd görünür. Baxıram. Aha, bəli, görsən. Deməli, birinci slaydımız, burada başlıqlar altında vermişəm ki, yəni qarşılığı olmasın. Planımız belə olacaq. Maria Montessori kimdir? Montessori yanaşması nədir? Montessori'nin ilk uşaq evi kimi? Metodun ümumi məqsədləri, bu çox vacibdir. Montessori'də inkişaf mərhələləri, yəni dediyim kimi çox vacib məqamdır burası. Montessori metodunda hazırlıq mühiti, öyrənmə mühiti, yəni Montessori materialları, Montessori'də pedaqoq, uşaq və ailə və Montessori metodunda fəaliyyətlər. İlk əvvəl ondan danışmaq istəyirəm ki, deməli, Maria Montessori kimdir? İkinci slaydı keçə bilərik. Burada xanımın öz orijinal şəklini vermişəm. Bunu istədiyiniz yerdən tapıb əldə edə bilərsiniz. Yəni sadəcə olaraq tanışlıq kimi. Deməli, Maria Montessori 31 avqust 1870-ci ildə İtaliyada anadan olmuşdu. Çətin şərtlər altında təhsilini tamamladıqdan sonra Roma Universitetində psixiatriya bölümündə çalışmağa başlayır. Burada əqli geriliyi olan uşaqlara insanlıqdan kənar davranışlar gördükdən sonra onlar üçün bir şeylər etməli olduğunu dərk edir. Burada çətin şərtlər altında qeyd eləmişəm. Çətin şərtlər altında, yəni indi hal-hazırda İtaliya dövləti bilirsiniz ki, inkişaf etmiş və təhsil sahəsində kifayət qədər uğurlu bir model kimi özünü sərgiləyir. Lakin 19-cu əsrdə, yəni xanımın anadan olduğu dövrlərdə, gənc olduğu dövrlərdə İtaliyada belə bir hadisə yox idi ki, quz uşaqları təhsil alsın, quz uşaqları oxusun, universitetə getsin. Maria Montessori öz ölkəsində ilk təhsil alan qadınlardan biridir. Onun deməli təhsil almasında isə atası yox, öz anası, doğma anası çox böyük təşvişlər içində onu oxudub başa çatdırmışdır. Deməli psixiatriya bölməsini xüsusilə seçir, yəni ora marağı olduğuna görə və burada əqli geriliyi olan uşaqlar işlədikcə, yəni onları gördükcə orada olan o başqa insanlardan bu uşaqların üzərində tətbiq olunan həm fiziki, psixi zorakılığı gördükdən sonra qərar verir ki, bu uşaqlar üçün bir şeylər eləməlidir. Yəni insanlıq dürtüsü deyə onu həyata keçirir. İlk növbədə deməli həmin psixiatriya bölməsində o nə edir? Maria Montessori uşaqları böyük insanların olduğu palatadan çıxarır.
onlar üçün xüsusi bir hissi artırır və öz metodunu tətbiq etməyə başlayır. E, Bu metodla o uşaqları sevgi və sayğı ilə dəstəkləyir, hətta onlara yazı və oxu bacarıqlarını aşılamağa çalışır. Bir müddətdən sonra psixi və əqli geriliyi olan bu uşaqları deməli İtaliyada bir olimpiyada mərkəzinə salır, olimpiyada yarışa salır. Siz inanmarsınız və o dövründə insanlara inanmadıqları sürəcə gəlir o uşaqlar, həmin o psixi və əqli geriliyi olan, belə deyim də, cəmiyyətdən təcrid olunmuş həmin o uşaqlar gəlir olimpiyadada yüksək bir nəticə toplayır və öz yaşıtlarına xeyli irəliləyiş əldə edirlər. Üçüncü slayda keçək. Və bu da adlanır, deməli İtaliyada böyük bir səs-səkuyə səbəb olur və bu da adlanır Maria Montessori möcüzəsi. Montessori artıq öz möcüzəsini ünləndirməyə, adlandırmağa başlar və digər insanlar təbii ki, bu digər insanlar dediyim ən yüksək təbəqələrə qədər bu metod gedib çıxır yavaş-yavaş. Bu metodun o dövrdə də, bəzən indiki dövrdə də nəyə görə sevilməməyinin səbəbi odur ki, bu metodla təhsil alan uşaqlar günümüzdə də onlar kimlərdir? Məsələn, Facebook'un qurucuları, nə bilim YouTube'un qurucuları, bəzi Einstein, bəzi alimlər, onlar hamısı Montessori tətbiqi ilə irəliləmiş, yəni təhsil almış şəxslərdir. Ona görə də bu tipli uşaqlar əgər yəni yüksək standartlar nəticəsində təhsil almış, yəni Montessori'dən çıxmış uşaqlar, belə deyim də, metodu ilə təhsil almış uşaqlar gələcəkdə daha özgüvənli olur, daha çox problem həll etməyə meyil olur və bu da öz növbəsində o dövr üçündə, bu dövr üçündə bəzi yüksək məqamlara, bəzi yüksək vəzifələri narahat etməyə başlayır. Ona görə də Maria Montessori'yə bir müddət kənarlaşdırma, yəni uzaqlaşdırma kimi bir şeylər verilir İtaliyanın özündə. Ondan sonra Maria Montessori bir müddətdən sonra bəzi başqa təhsil də alır, psixologiyadan təhsil alır, nə bilim antropologiyadan təhsil alır və özünü gelişdirir, belə türklər demiş. Və daha sonra onu Hindistana sürgün edirlər. Həmin bu Montessori metoduna görə ki, yəni istəmirlər ki, uşaqlar bu dərəcədə inkişaf eləsin, o gələcəkdə məsələn siyasət üçün, iqtisadiyyat üçün təhlükə yaratsın. Ona görə də onu biraz uzaqlaşdırırlar. Bu dövrdə isə Gandini yəqin ki, şəklinə qoymuşam. Çox məşhur bir siyasətçi olur. O da məsələn müxtəlif həyat fəaliyyətlərindən sonra, həbsxanaya falan düşəndən sonra yəqin ki, onun haqqında eşitməmiş olmarsınız. Gandhi onun yanaşmasının metodunu dəstəkləyir və Hindistanda, indiki və bu günə qədər də Hindistanda bu qədər məşhur olmasının səbəbi vaxtında onu Gandhinin dəstəkləməsi olub. Məni bir hal çox sevindirir ki, mən Montessori haqqında düzdür Azərbaycanda kurs almışam Azərbaycanda. Sadəcə mən xanımın dediyi kimi türklərdən də, ingilislərdən də bunun nümunələrin kurslarını götürmüşəm. Mənim qabağıma bir şey çıxıb ki, bizim Azərbaycanda Montessori metodunun arxasınca gedən çox müəllimələr olub. Mən getdim onlara məsələn internetdə axtaranda, yəni tapdığımda yəni qarşıma çıxdı ki, və bu hal məni çox sevindirdi ki, istər məktəbə qədər, istər ibtidaidə ya da ki başqa sahələrdə, məsələn bunun coğrafiyası da var, biologiyası da var, digər sahələri var. Mən də öz sahəmdən danışıram təbii ki. Gedib Hindistanda bu tətbiqi, bu metodu alan, sırf Hindistanın özündən, oradakı müəllimlərdən alan öz Azərbaycanlı xanımlarımız, müəllimələrimiz var. Mən buna yəni həqiqətən görəndə yəni çox sevinmişdim ki, nə yaxşı buradan durub, yəni gedib Hindistana, yəni sırf o təhsili alıb Azərbaycanda tətbiq eləmək üçün. Bəs sizdə necədir vəziyyət? Məsələn, sırf məsələn Montessori olmasın, digər təlimlər olsun, məsələn öz sahənizlə bağlı çıxıb gedərsiniz, yəni o təhsili almaq üçün. Müəllimə, məmnuniyyətlə. Mənim 2026-ya ən böyük hədəfimdir Türkiyədə təkmilləşmə kursu keçmək, ən böyük arzumdur və əlimə ilk şans düşən kimi də bu arzumu reallaşdıracağam, həm də sevərək. Bir də müəllimə bir şey qeyd edeyim. Azərbaycanda isə mən çox istəyərdim, araşdırmalarıma görə Qızıl Montessori, Qızıl Açar Montessori bağçası var. Bir dənə Azərbaycanda Montessori təhsil sistemi üzərində qurulan bağça oradır. Mən çox istəyərdim ki, bir dəfə orada olam. Təbii ki, indi bilirsiniz də hər şey ödənişlidir. Sadəcə olaraq mənim oğlum artıq abituriyent hazırlıqda, səbəbdən bu il biraz təlimlərimi arxa plana almaq məcburiyyətindəyəm. Amma imkanım əl verdikdə mütləq hədəfimdə var bir dəfə o bağçada
heç olmayanda bir günlük təcrübə kimi olmaq, izləmək. Çünki izlənimlərdən görürəm çox maraqlı bir ab-hava yaradıblar orada. Çox maraqlıdır. Yeni açılıb, çünki əvvəllər bizdə hardasa bir 3 il, 4 il bundan əvvələ qədər belə bir anlayış yox idi. Ola bilərdi, məsələn, o da təbii ki, kursların sayəsində kimsə kurs alırdı, gəlib onu öz yəni nə vacibinə uyğun öz sinifində, öz qrupunda bir nəfər, 2 nəfər uşaqla tətbiq eləyə bilirdi. Amma həqiqətən belə bir müəssisənin açılmağı çox yaxşıdır. Təbii ki, o müəyyən imkan daxilində olur, amma əgər imkan yoxdursa da biz onu həm məktəbə qədər ibtidai sinif müəllimləri, həm də evdəki valideyn dəstəyi ilə də danışacağam burada. Valideynlər bunu rahatlıqla evdə tətbiq eləyə bilər. Çünki dediyim kimi ətraf aləmdə istifadə etdiyimiz materiallarda daha çox. Deməli, dönsək əgər qandinin yanaşmasına, qandinin də yanaşması belə izah olunur ki, qandi ona deməli belə deyək də qol qanat gərir ki, yəni Hindistanda gəlib öz təliminə keçsin və günün bu gündə orada məşhurlaşmağının əsas səbəblərindən biri də budur. Dediyim kimi daha sonra Maria Montessori antropologiyada, psixologiyada kimi elmləri öyrənir sırf o uşaqlar üçün ki, psixologiyanı da bilim və onların dərin zehinlərinə, əqillərinə müsbət təsir edəcək. Bəlkə bəzi materiallardan istifadə edir və daha sonralar kitablar yazır, jurnallar yazır və heç dayanmır da, başa düşürsünüz. Ona olunan təzyiqə baxmayaraq heç vaxt dayanmır. Deməli, ilk dəfə 1907-ci ildə digər slayda keçək istəyirsiniz. İlk dəfə 1907-ci ildə Maria Montessori ilk uşaq evini Casa dei Bambini açır. Və bu dövrdə uşaqların biliyi sadəcə müəllim tərəfindən öyrəniləcəyinə inanırdı. Montessori bu yanaşmanı da dəf eləyir. Uşaqların daha fərqli yollarla öyrənəcəyini izləyir, öz ideologiyasını tamamlamağa can atır. Onun fikrincə, əgər uşağa lazımi mühit verirlərsə, onlar tənbəlliyə yox, çalışmağa meyl göstərən canlı varlıqlardır. Deməli, digər bir slayda ki, bu qalsı. Montessori yanaşması nədir? Burada Montessori siniflərindən bir neçə şəkillər qoymuşam. Onlar müasir Montessori sinifləridir. Gördüyünüz kimi hər şey taxtadandır. Montessori yanaşmasında uşaqların araşdırma aparması, cəhd etməsi, deməli, səhv etməsi və səhvlərini özləri görməsi və səhv etməyə verilən icazə daha çox önəm daşıyır. Çünki uşaq səhv etdikcə doğrunu öyrənir. Yəni Montessorinin metodu budur. İdeologiyası budur. Materiallar uşaqların öz səhvlərini tapmaqda onlara kömək edə biləcək tərzdə tərtib edilib. Bu metod uşaqlara deməli azadlıq verərək onların daxilində onsuz da var olan potensialı üzə çıxarmağa imkan verir. Montessori bir məktəb deyil, bu bir metoddur. Montessori öz kitablarında da qeyd etmişdir ki, uşaqların əlinə vermədiyimiz heç bir şeyi onun beyninə yeridə bilmərik. İndi müəllimlər, sizdən soruşuram, burada Montessori nə demək istəyir? Bu hansı öyrənmə modelidir? Deyir ki, əlinə vermədiyimiz heç bir şeyi onun beyninə yeridə bilmərik. Nə demək istəyirsinizsə burada? Cavab verən olmasa müəllimə mən cavab verərəm. Əyanilik metodu, bəli, olar siz də deyirsiniz. Bəz yorumları oxuyaq. Əyanilik metodu sonra. Yəni uşaq eyni formada. Əyani formada. Mən deyim kimi. Bəli, buyurun. Mən sizcə əyani formada uşaq onu görməlidir, onu etməlidir, onun formasını, həcmini öyrənməlidir. O bizdə bir dənə başqa müəllimlərdə bir əsəbi mantıqiyyəti sözü var ki, 1-3 yaşlı uşaqlar üçün əşyanı alır, əlini sındırır, deyir. Bu uşaqlar üçün normal olduğu kimi Montessori metodunda da uşaqlar əşyaları özü alıb, özü kəşf etməlidir. Əyani formada. Mən fikrimə görə belədir. Çox sağ olun, fikriniz çox dəyərlidir. Əlbəttə, orada da başqa kim nələr demək istəyir? Zəminə xanım, buyurun, siz də öz fikrinizi bölüşün bizlə. Demək, müəllimə, bu metodda əsas prinsip uşaqları həyata
təcrübə əsasında formalaşdırmaqdır. Baxın, orada demək bir də belə bir şey var. Burada balaca yaş qrupunun içinə böyükləri salırlar, böyüklərdə də balaca salırlar. Demək, məqsəd burada nə olur? Balacalar böyüklərdən sevgi və qayğını öyrənir. Böyüklər isə balacalardan burada böyüklər isə balacalara qayğı və sevgi ilə yanaşmağı tətbiq edir. Yəni fikrimi nəyə gətirəcəm? Məsələ orasındadır ki, burada uşaqlar o əşyalara toxunaraq hiss edirlər. Onun nə olduğunu beyinlərində və düşüncələrində canlandırmağa çalışırlar. Çünki biz hər zaman uşaqlara da deyirik, axı, beyinə gedən yol barmaqdan başlayır. Uşaqlar onlara toxunaraq beyinlərində bir analiz aparırlar. Təcrübə nəticəsində daha real olaraq dərk etməyə başlayırlar. Ona görə də deyir ki, burada yəni uşaq özü toxunmalıdır, onu analiz edib dərk etməlidir. Baxın, məsələn, biz hansısa bir şəkili uşağa göstərmədən deyirik ki, uşaqlar almadır və alma qırmızı rəngdədir. Biz bunu göstərməsək, hər uşaq da bunu təsəvvür etməyəcək axı. Amma bir də var, biz onu göstərək. Bax, bu oldu yaxşı bir yaddaş. Amma almanı ayağını formada uşağa verdikdə isə burada bizim uşaqdan alacağımız keyfiyyət daha yüksək formada olur. Çünki uşaq o almanı əlinə götürür, analiz edir, yeri gələndə götürüb yeyir. Mən hətta dərsimdə belə bir şey olmuşdu. Almanı qoydum stolun üstünə, başladım dərs keçməyə. Bir də baxdım ki, uşaq almanı yeyir. O qədər xoşuma gəlmişdi mənzərə. Ona görə də burada hörmətli Montessori xanımın bizə demək istədiyi odur məncə. Təbii ki, mənim düşüncəmə görə müəllimə. Səhvim varsa düzəltsə sevinərəm. Tamamilə doğru buyurursunuz. Baxın, öyrənmənin bir neçə metodu var da. Görmə, yəni vizual olaraq, audioal, yəni yaddaş, qulaq yaddaşı olaraq, bir də kinestetik, yəni toxunaraq. Maria Montessori metodu daha çox kinesoloji, yəni toxunaraq kinestetik tərəfdən məşhurlaşıb, yəni daha çox tətbiq olunub. Maria Montessori deyir ki, baxın, deyir ki, əlinə vermədiyimiz heç bir şey onun beyninə yeridə bilmərik. Yəni uşaq mütləq ona toxunmalıdır. Və sizin dediyiniz kimi bu arada bu alma söhbətini mən də eləmişəm öz qruplarımda. Ətraf aləmlə tanışlıqda meyvələrə keçəndə uşaqlar biri dedi ki, dedim alma nə rəngdə olur? Biri dedi ki, qırmızı olur, biri dedi sarı olur, biri dedi yaşıl alma olur. Mən bunu görmüşəm, başqa alma tür görməmişəm. Belə o qədər fikirlər səsləndi. Baxdım ki, bunlara yəni almanın, onun da alma olduğunu, bunun da alma olduğunu və onların fərqlərini ayırd etməkdə çətinlik çəkəcəklər. Gətirdim sinifə, qrupa. Yəni sizin kimi də yəni yudum qoydum ki, baxın uşaqlar, bax bu almadır, bu rəngdədir, o bu rəngdədir. Yəni bunların fərqli rəngdə olmağı ağızların kökündən falan yəni ona görədir. Uşaqlar siz dediyiniz kimi, yəni əyanə bir şey olduğuna görə artıq onu həm necə deyim, əlinə götürür, həm onun formasına baxır, yumruluğuna baxır. Həm onu iyiləyir, həm istəsə məsələn kəsdik yedik, məsələn dadını bildi, şirinmi, turşmu, acımı. Görün neçə dənə duyğuları biz aktivləşdirdik. O məsələn biz psixologiyada belə bir şey var ki, uşaqlarla ən çox da inklüziv təhsilə aid olan, sağlamlıq məhdudiyyəti olan uşaqlarla birazdan da onu danışacağam. Deməli duyğu kartları ilə işləyirlər. Mən demirəm, duyğu kartlarına işləmək olar. Yəni o da bir effekt verir. Sadəcə o duyğu kartlarının, nə bilim, o üzgün smayliki, gülümsəyən smayliki göstərməklə biz uşağa heç bir şeyi, duyğunu öyrədə bilmərik. Biz uşağına Montessori metodlarından istifadə edərək duyğuları göstərməyə çalışmalıyıq. Onun məsələn uşaqda var, məsələn dad bilməni inkişaf etdirmək istəyirik. Dad bilməni niyə inkişaf etdirmək istəyirik? Nitqinə təsir göstərmək üçün məsələn. Uşağa məsələn turşu bildirmək istəyirik. Limonu gətirib məsələn soyub uşağa versək və yaxud da bir almanı versək və yaxud da nə bilim şirin meyvələrdən çiyələyi versək, daha tez qavramazmı? Təbii ki, daha tez qavrayar. Nəinki onun şəklini göstərsəm vizual olaraq. Təbii vizual olaraq da, yəni mən demirəm, bizim təhsil sistemimizdə, kurikulumunda vizual olaraq çox şeylər var ki, onlar uşaqlarda yəni oturur. Çünki uşaqlar fərqlidir. Biri vizual öyrənir, biri dediyim kimi audioal öyrənir, biri kinestetik öyrənir və bugünkü kurikulumda bizdən bunu tələb edir ki, sənin qarşındakı uşaqlar fərqli müxtəlif cürdür. Həm psixologiyalara, həm öyrənmə potensiallara. Sən ona uyğunlaşmalısan, sən ona nələrsə qatmalısan. Elədir ya, yox. Bilirəm ki, məndən razılaşacaqsınız. Ona görə də bunun müxtəlif yollarını tapmaq lazımdır ki, mən hansı uşağa necə yanaşa bilərəm. Montessori metodunda isə bunların hamısı ümumi olaraq var. Ona görə də bu metod çox istifadə olunur. Xaricdə də istənilən, məsələn, siz xaricdəki kimlər deyim, ən məşhur insanların övladlarına baxsınız, onlar Montessori metodundan, Montessori məktəblərindən çıxmış
uşaqlarda öz uşaqlarından danışıram. Deməli, digər slayda keçək, zəhmət olmasa. Digər slayd da Montessori'nin ilk uşaq evi, bayaq dediyim Casa de Bambini 1907-ci ildə qurulmuş Casa de Bambini öz şəklidir. Sadəcə məlumat üçün bildirim. Görürsüz necə sadə bir şeylərdir. Aşağıdakı şəklə fikir versəz, uşaqlar əyləşiblər partaların arxasında. Çox baxın, fikir verirsinizsə, uşaqlar partalar uşaqların səviyyəsinə uyğun dizayn edilib. Nəinki müəllimlərin səviyyəsinə uyğun, boy səviyyəsindən söhbət gedir. Və xanımlar 1977-ci ildə deməli İtaliyada açılan bu Casa de Bambini'nin nəzdində bizdə Azərbaycanda da bir körpələr evi uşaq bağçası yaranıb. Bu da yaranıb deməli Bayıl qəsəbəsində. Hərçənd ki biz o vaxtlarda, yəni 19-cu əsrdə müstəmləkə dövlətində olsaq da, təhsildən çox geri qalsaq da, müharibələrdən çıxmış bir dövlət olsaq da, görürsüz bizim cəmaatımız, bizim millətimiz təhsilə nə qədər əhəmiyyət verib, xüsusilə o dövrdəki o pedaqoqlarımız, alimlərimiz, nə bilim o Şamaxıdan çıxan, indi öz yerlilərimdir deyə demirəm. Yəni yəqin ki burada Şamaxılılar var. O Şamaxıdan çıxan o pedaqoqlar, o maarifçilər, onlar hamısı bizim necə deyim, mədəni irsimizin qorunmasına, təhsilimizin bir növrəsinə görə nə qədər əhəmiyyətli olublar. Onlar Bayılda ilk körpələr evi uşaq bağçası açılıb. Sadəcə dövrün çətinliyinə uyğun olaraq bir ildən, bilmirəm, il yarımdan sonra bağlanmalı olub. Amma Montessori ilə eyni ildə açılıb. Bu onu göstərir ki, biz də əslində Azərbaycanda hərçənd ki biz dediyim kimi müstəmləkə dövləti olsaq belə, biz gün təhsilə nə qədər önəm vermişik. Görün dünya ilə ayaqlaşmışıq. Bunu istədim burada bir məlumat kimi sizə çatdırım. Çünki onu çoxdan idi fikirləşirdim ki, təlimlərində deyim. Deməli, bu Casa de Bambini Romanın yoxsul məhəllələrində yaşayış binalarına təmir edən bankirlər bu bağçaya rəhbərlik etmək üçün Montessori'ni dəvət edirlər. Beləliklə ilk uşaq evi deməli Casa de Bambini fəaliyyətə başlayır. Əsasən 3-6 yaşdakı uşaqları bura cəlb edirlər və Montessori fikirləşir ki, mən öz təlim metodumu burada daha çox inkişaf elətdirə bilərəm və bu onu gözəl bir fürsət kimi dəyərləndirir. Deməli, öz materialının heç bir materialı olmayan Montessori bağçaya bir neçə əşya gətirir. Əşya, material demək olmaz. Və bitki olur, bu heyvan olur, nə bilim, biraz uşaqların oturması üçün stol, belə şeylər olur. Yəni, əl çatan bir şeylər olur. Yəni, xüsusilə quraşdırılmış bir ləvazimatlar olmur, xüsusi kitab dəftər olmur, nə bilim, lövhələr olmur, belə bir şeylər olmur. Yəni, digər şəkildə də göstərdiyim kimi çox sadə bir materiallar olur. Təbii ki, daha sonralar onun üzərinə işləndikcə, illər, əsrlər keçdikcə təbii ki, formalaşır. Sonra Montessori metodunun ümumi məqsədləri, nəyə görə Montessori'nin ümumi məqsədləri nələrdir? Digər slayda keçə bilərik, zəhmət olmasa. Ümumi məqsədləri. Bəli. Deməli, Montessori təlim mövzusunda uzun müddət tədqiqatlar aparılmışdır Maria Montessori tərəfindən. Montessori metodu öyrətməyə deyil, öyrənməyə əsaslanan uşaq yönümlü bir metoddur. Burada böyüklər uşaqların xidmətindədir. Böyüklər, yəni pedaqoqlar və yaxud da onlara himayə edən şəxslər, hətta valideynlər belə uşaqların xidmətindədir ki, onlar ətraf aləmi, dünyanı, nə bilim, özlərini əhatə edən bu qalaktikanı dərk eləyə bilsinlər. Burada böyüklər uşaqların xidmətindədir. Metodun əsas məqsədi uşağı zorlamadan, uşağın potensialını maksimum dərəcədə artırmaqdan ibarətdir. Bax, Montessori metodunu bu cür əlçatan eləyən, yəni bu cür əlçatan da deməyim, tətbiqini asanlaşdıran şeylərdən biri də budur ki, uşağı zorlamadan, zorlamır uşağı, uşağın potensialını maksimuma çıxartmaqdır. Mən indi sizdən buradakı müəllimlərdən soruşmaq istəyirəm. Sizcə hər hansı bir uşağa zorla nə isə elətdirmək olar? Ona zorla təhsil, tərbiyə vermək olarmı? Salam Fərdə Zəminə xanım. müəllimə. Salam, hər vaxtınız. Əlbəttə ki, çünki biz niyə uşağa hər hansı bir şeyi zorla elərsək, onda psixoloji bir travma yaranacaq və o əksinə inatçılıq eləyəcək, heç onu etməyəcək. Aha, düzdür. Bəli. Deməli, burada yorumları oxuyuram.
Aha. Xeyr, xeyr. Əvvəlcə sevgisini qazanmaq lazımdır. Bəs yaxşı, əvvəlcə sevgisini necə qazanırıq? Uşaqları təhsillə sevdirmək lazımdır, özü sevərək etməlidir. Aha. Bəs təhsili necə sevdiririk uşağa? Deyir ki, heç bir uşaq sevmədiyi müəllimin dərsini də oxumaz. Niyə görə bu fikirdəsiz? Ya da belə sual verim də, indi deməli məktəbdə biz neçə dənə fənn keçirik? Hardasa bir məktəb qurtarana qədər deyim ki, 10, 11, nə bilim 12 fənn dəqiq yadımda qalmayıb. Neçə fənn keçiriksə, bütün müəllimləri sevirik onda. Ona qayğı göstərmək, hörmət. Çünki ilk əvvəl müəllimə mehriban qayğıkeş olmalıdır, düzdür. Sevmədiyin bir müəllimin fənnində nifrət yaradır, düzdür. Bax bu cümlə sırf pedaqoji kitablarda keçir. Deyir ki, motivasiya hissəsində bu daha çox özünü büruzə verir. Biz onu motivasiya hissəsində oxumuşuq. Deyir ki, uşağa necə motivasiya verərsiniz? Biraz kənara çıxıram. Motivasiya hissəsində belə bir şey var ki, uşaq əgər sevmədiyi bir müəllimin fənnini oxumaq da istəmir. Əvvəlcə gərək müəllim özünü sevdirməlidir. Sual o idi ki, deməli, uşağa təhsili və yaxud tərbiyəni məcburi öyrətmək olarmı? Olmaz, xeyr. Və nəyə əsasən? On birinci sinif idim, ixtisasımla əlaqəsi yox idi, amma müəlliməyə olan hörmətimə görə hər dəfə kitab dəftər aparıb dərsdə iştirak edirdim. Bəli, çünki müəllimə olan hörmət və sevgi. Müəllim artıq sevgini qazanıb. Baxın, Maria Montessori də onu deyir. Deyir ki, heç bir şeyi zorlayaraq etmək lazım deyil. Uşağı sərbəst buraxmaq lazımdır. Uşaq özü öz mühitində öyrənəcək. Olsa belə uzun müddətdə Fərdə xanım, axşamınız xeyir. Axşamınız xeyir, buyurun. Məncə uşağın başa düşəcəyi dildə o metodla dərs keçmək lazımdır. Bir də uşaq, yəni mən özüm 11-ci sinif şagirdiyəm. Mən həqiqətən bir müəllimi sevmədimsə, onun dərsinə də maraq göstərə bilmirəm. Nə qədər 11-ci sinif şagirdisiniz və bu gün burada bizim təlimimizə qoşulmusunuz. Sizi bu təlimə nə olub? Mən həmişə belə təlimlər, yəni özümü inkişaf etdirmək barəsində qoşuluram boş vaxtlarım olanda. Düz dərslərim çox imkan vermir, amma qoşuluram. Özüm də müəllimliyə hazırlaşıram. Çox qəşəng, çox gözəl. Sizi təbrik edirəm həqiqətən. Müəllimliyə hansı müəllimlər? Fizika müəllimi. Lap yaxşı, çox gözəl. Uğurlar sizə inşallah uğurlu olar qazanarsınız. Tələbə kimi fəaliyyət göstərərsiniz və tələbə olanda da belə bir təlimlərə qatılsaz sizin üçün yəni təcrübə kimi bir şey olacaq. Bağçada yeri gələndə uşaq olmalısın, onlara maraqlanan arzu istəklərini də nəzərə almalıyıq. Burada dərsin işləyən müəllimlər daha çoxdur. Mən sonra sizin fikirlərinizi də alacağım. Çünki işləməyən xanımlara, işləməyən müəllimlərə daha çox təcrübə lazımdır. Bəlkə sizlər də danışıb söhbət edib onlara nələrsə göstərmək olar deyə düşünürəm. Deməli, uşağın sosial və duyğu inkişafını dəstəkləyərək gələcəkdə onların başqalarına, ətrafına, özünə hörmət edən, məsuliyyətli, cəmiyyətlə ahəngdar şəxsiyyət kimi yetişməsinə kömək olmalıdır. Montessoriyə görə uşağın öyrənməsi böyüklərin öyrənməsindən fərqlidir. Belə ki, uşaq ətraf mühitin şuursuz olaraq öyrənən mənimsəyici zehnə malikdir. Şuursuz olaraq öyrənir. Bu nə deməkdir? İndi deyəcəm. Bu öyrənmə qabiliyyəti erkən uşaqlıq dövründə unikaldır və həyatın demək olar ki, ilk 6 ilini əhatə edir. Maria Montessori də eyni fikirdə olur və bugünkü bizim öz pedaqoqlarımız da, öz alimlərimiz də, yəni xaricilərə də baxsaq, yəni deyirlər ki, düzdür, öyrənməyin yaşı yoxdur, amma 0-6 yaşda öyrənilən bütün proseslər hamısı alt şuura ötürüldüyünə görə daha çox bərkiyir və bizim həyatımızda daha çox idarə eləyir. Bəli, 0-3 yaş şuursuz, bəli. Deməli, Fərdə xanım, üzr istəyirəm, sözünüzü kəsirəm. İstəyirsiniz Zoom-umuzun vaxtı bitir, yeni Zoom linki göndərək, oradan davam edək. Bir dəqiqə qaldı. Dəqiqədən sonra olar, yaxşı. Qrupa yeni link göndərilir, zəhmət olmasa həmin linkdən qoşularsınız. Oldu. Devam edirəm.
Tamam, burada davam edə bilərəm. Bəli, başlayaq inşallah hər kəs gələcək. Tamam. Deməli, bu öyrənmə qabiliyyəti erkən uşaq dövründə unikaldır və dediyimiz kimi ilk 6 ili əhatə edir. Yəni bu metodun doğruluğunu dediyim kimi indiki pedaqoji kitablara da baxsaz, əgər Azərbaycandan danışıram təbii ki, digər ölkələrdə də təbii ki bu var. Pedaqoji kitablara baxsaz bu fikir dəstəklənir. Bildiyimiz kimi ənənəvi təlim metodları əzbərçilik üzərində qurulub, lakin Montessori metodunda əzbərçilik, qiymətləndirmə, kitab, dəftər, cəzalandırma, imtahanlar yoxdur. Bunu səsləndirəndə bəzən insanlara qəribə gəlir, xüsusilə də valideynlərə qəribə gəlir ki, bəs dərslik yoxdursa, imtahan yoxdursa, nə bilim, cəzalandırma xüsusilə yoxdursa, bizim uşaqlar necə olacaq ki, onlar disiplinə məruz qalacaq, disiplin öyrənəcək və yaxud da nələrsə etməyi bacaracaqlar. Xüsusilə də ənənəvi təhsil metoduna üstünlük verən müəllimlər və valideynlər və avtoritar valideynlər bu sualları verir. Deməli, imtahanların olmamağı və yaxud da dərslik və yaxud da cəzalandırmanın olmamağı o demək deyil ki, təhsilimiz aşağı bir səviyyədədir. Bizim keçdiyimiz metod, yəni Montessori metodu aşağı bir səviyyədədir. Cəzalandırma deyirik. Məsələn, cəzalandırma bugünkü pedaqoji kitablarda da var ki, cəzalandırma ilə uşağı tərbiyə və təhsilə yönəltmək olur. Mən hətta öz elmi rəhbərimlə də bu haqqda soruşanda o da bu fikri dəstəklədi ki, cəzalandırma mütləq olmalıdır. İstər sözlə, istərsə də qiymətlə. Təbii ki, fiziki şiddətdən danışmıram. Bəs sizə görə cəzalandırma olmalıdır? Cəzalandırma ümumiyyətlə təhsil sistemində olmalıdırmı? Mənə bu fikirlər çox maraqlıdır. Mən bunu uzun illər araşdırmışam. Özüm də bəzən demək olar ki, bəzən qatılmışam bu fikrə. Xüsusilə uşaqlarla işləyəndə. Bəzənsə o qədər qatılmamışam ki, yəni necə ola bilər ki, cəza hara? Bəs bugünkü kurikulum bizə bunu göstərir ki, uşaqla həm ahəng ol, uşaqla dost ol. Yaxşı, dost olan müəllim uşağına necə cəzalandıra bilər? Bəli, fiziki cəza danışmıram onsuz da. Müəllimə, Qiymətləndir. baxın, müəllimə, az öncə özünüz də qeyd elədiniz ki, ümumiyyətcə bu cəza deyəndə müəllimlərin bunu fiziki şiddət kimi anlamağını mən böyük şiddətlə qınayıram. Yəni, bir təhsil almış insanın, bir müəllimin və ya bir insanın cəza deyəndə ağlına xoş olmayan münasibətlər gəlirsə, üzr istəyirəm ifadəmə görə, bu onun düşüncəsinin pəncərə bucağında olan mənfi düşüncələrin nəticəsidir. Mən əsla cəza deyəndə yadıma nə şiddət düşür, nə də ki, başqa uşaqları incidəcək bir şey düşür. Bu yəqin ki, ola bilsin ki, mənim öz böyüdüyüm ailədə də bir şiddət görməmişik deyə, mənim düşüncəmdə belə bir şey formalaşmır. Mənim nə qardaşlarımın uşaqlarında, nə də özümüzdə. Məsələn, mən düşünə bilmirəm ki, biz evladlarımıza cəza deyərkən şiddət uygulamışıq. Xeyr, cəza bilirsiniz nədir? Uşaq telefonu ondan almaq və ya müəyyən proqram yükləmək, müəyyən məhdudiyyət qoymaq və ya cəza nədir? Mən sizə deyim, öz adi həyatımdan misal gətirim. Məsələn, mənim oğlum 10-cu sinifdir və Allah bütün balalar saxlasın. Mənim evladım yox nə olduğunu bilmədən böyüyən uşaqdır. Mən artıq ona cəza tətbiq eləyirəm, çünki dərsini az oxuyur. Nə cəza? Artıq onun istədiklərini mən əvvəlki kimi almıram. Və ya çox bahalı paltar istəyəndə mən almıram. Sən az oxuyursan dərsini, oxuyub tələbə olarsan, o zaman istədiklərinin hamısı olacaq. Və ya cəza bilirsiniz nədir? Mən əvvəl həmişə düşünürdüm, mütləq evladıma ev verəcəm. Amma indi deyirəm ki, oğlum, bax, oxumasan, təhsil almasan, mən sənə heç bir şey verməyəcəm. Mənim sənə verəcəyim ən dəyərli xəzinə təhsildir, elmdir. Onu vermək üçün hər şeyi edirik biz ailə olaraq. Mütləq və mütləq sən bu təhsili almalısan ki, həyatın qarantiyada olsun. Yəni, cəza deyərkən biz bunu uşağın xarakterinə görə, ailəyə görə tətbiq edə bilərik. Və ya da mən 2 kursda işləyirəm. Bu vaxta qədər heç bir müəllim deyə bilməz ki, nə mən uşağa səsimi yüksəltmişəm və ya nə də mənim dərsimdə hansısa uşaq öz başına hərəkət edib. Xeyr, mən bir dəfə üzümü döndərib uşağın üzünə baxanda o artıq bilir ki, uşaq məni incitdi və mən bu durumdan üzüldüm, anında özünü toplayır. Oxuduğum bir məruzədə deyilmişdi ki, əgər müəllimlərin şagirdə verdiyi sevgi səmimidirsə, şagird o duyğuyu alır və eyni qarşılığı müəllimə verir. Əslində bu çox dərin bir ifadədir. Yəni, uşaq o verilən sevginin həqiqi və qeyri-səmimi olduğunu hiss eləyir. Yəni, buna artıq əlavə bir fikir deyil. Amma yox, mən başını buraxım,
cəza eləməyim uşaq. Ya bugün biz hamımız çox gözəl bilirik ki, uşaqlar bizim zamanədəki kimi təhsil almağa meylli deyil. Məsələn, mən Edukompaniyada imtahanda zal nəzarətçisi oluram. Orada da eyni mən o uşaqlar baxıram, hamısı mənim oğlum kimi oxumağa çox səthi baxırlar. Müəllimə yazacağam da, oxuyacağam, amma oxuyacağam, yazacağam olmur axı. Valideyn bir yerdə buna nəzarət etmək məcburiyyətindədir. Axı etməsə sabah onun həyatı uçurum olacaq. Doğrudur bu. İndi mən sizə sual verirəm və ya digər müəllimlərə. Bu doğrudur. Bax, cəza Deyirəm. tətbiq eləmirik. Uşaq da oxumur. Gələcəkdə də həyatı məhv olur. Hələ bir nəzərə alsaq, mənim oğlum xarakteri olaraq eyni atası kimi ağır işlərə uyğun deyil. Və çox da gözəl başı var. Oxuya biləcək uşaqdır. İndiyənə kimi də əlaçı gəlib 5-də 5. Amma indi yaş öz hökmünü görür, ətraf çevrə. Oxumağa elə də maraq göstərmir. Neyniyim? Onda mən bunu buraxım. Yox, mən uşağa müstəqil yanaşıram. Cəza olmaz. Oxumasın, gələcəkdə məhv olsun. Bu doğru yanaşmadır. Məncə də doğru yanaşma deyil. Təbii ki, biz burada Əlbəttə. əvvəlki o Sovet dövründəki cəzalandırma, döymək, vurmaqla nəzərdə tutmuruq təbii ki. Amma bəzi şeylərdən siz dediyiniz şeylər cəzalandırma deyil, məhrum etmədir ki, bu psixologiyada təsdiqlənən bir şeydir. Əgər uşağa nəyisə öyrətmək, tərbiyə vermək istəyirsənsə, onu istədiyi bir şeydən məhrum edə bilərsən. Və bu onda disiplin yaradacaq yavaş-yavaş. Yəni o başa düşəcək ki, nəyi eləmək olar, nəyi eləmək olmaz. Və sizin dediyiniz metod, sinifdə dediniz ki, tətbiq edən uşaq da bizim mimikama baxanda hiss edir ki, nəyisə düz eləməmişəm və özünü yığışdırır. Bu çox gözəl metoddur. Bunu qura bilən müəllim onsuz da sinifi və yaxud da auditoriyanı idarə edə bilir. Yəni orada nədən istifadə edir müəllim əslində? Nə nitqi olmur orada, nə döymür, vurmur, nə əlində bir şey olmur ki, onu uşağa göstərsin belə-belə. Nədən istifadə edir? Bədən dilindən. Ona görə də bizlər nə deyirik? Deyirik ki, müəllimlər həm də auditoriyada deməli aktyordur. Müəllimin aktyorluq bacarığı. Nə nitqimdən istifadə edirəm, nə qeyri-bir əsəbləşmirəm, sadəcə mimikamdan baxıram. Mimikalardan istifadə edirik. Bu da pedaqoji taktdır və görürəm ki, siz o pedaqoji taktı çox gözəl tutturmusunuz. Maşallah olsun, sizdən öyrənəcək hələ çox şeylərimiz var. Yəqin ki, sizdə təcrübə danışdıqlarınıza əsasən deyirəm ki, təcrübə daha çoxdur. Maşallah olsun. Yəqin bir neçə ildir işləyirsiniz. Təşəkkür edirəm müəllimə. 9-a yaxın olacaq. Hə. Sonra müəllimə bir təcrübəmi də deyim. Yəqin ki, müəllimlərə lazım olar və sizin də dəyərləndirməsi mənə xoş olar. Məsələn, mən dərs keçirəm və o dərs əsasında anidən dönürəm uşaqlara. Uşaqlar, sizi çox sevirəm. Bunu yeni edəndə uşaqlara qəribə gəlirdi. Daha sonra eyni formada uşaqlar mənə qarşılıq verdi. Dərs keçirdim, anidən arxadan uşaqlar çağırır. Müəllimə, bəli qızım eşidirəm müəllimə. Biz səni çox sevirik. Yəni sözün həqiqi mənasında bu çox gözəl bir şeydir. O uşaqlar, yəni yenə deyirəm, zaten məsələn mən bir tanınmış bir təhsil şirkətindən mənə iş təklif elədilər. Mən orada olan, mənə qoyulan qadağaların içindən biri də o idi ki, uşaqlarla yaxın səmimi ünsiyyətdə olmayacaqsınız və mən daha sonra orada işləməkdən vaz keçdim. Çünki mən o qədər sevirəm uşaqları qucaqlamağı, öpməyi, onları oxşamağı. Mənə çox ağır gəldi orada işləmək. Necə yəni? Dedilər bizim qanunumuz budur. Siz uşağa aşırı sevgi göstərə bilməzsiniz və mən daha sonra orada işləməməyə qərar verdim. İşləmədim orada. Başa düşürəm, indi hər müəssisənin özünə, çünki oradakı valideynlər də onlara yəni tələb eləyir. Əslində sizin bu dediyiniz, bu dönüb uşaqlar sizi çox sevirəm deməyiniz, bu fəal dərsin mərhələlərində biz buna fəallaşdırma deyirik. Fəallaşdırma. Siz bunu istərsə bir sözünüzlə, bir mimikanızla və yaxud da məsələn uşaqlar gərgin bir vəziyyətdə işləyəndə əsas da brainstorming dediyimiz əqli hücum da, yəni iş formalarında olanda da, yəni əqli hücumdan falan istifadə edəndə biz bundan çox istifadə edirik fəallaşdırmada. Uşağa elə bir rahatlama, bir motivasiya vermək kimi ki, yəni uşaq həmən o ağır situasiyadan çıxsın, biraz özünə gəlsin, relaks olsun. Ondan sonra yenidən qayıdır, dərs mühitinə düşür. Bu fəallaşdırmada, yəni dediyim kimi siz çox gözəl istifadə edirsiniz. 5-ci Montessori inkişaf mərhələləri. Montessori 3 inkişaf mərhələsi var. Deməli 0-6 yaş, 6-12 və 12-18 yaş. Deməli ölkəmizdə hal-hazırda 0-6 yaş daha çox istifadə olunan bir metoddur. 6-12 yaş hələ ki deməli dövlət məktəblərində yox, bəzi özəl məktəblərdə, hansı ki ödənişi kifayət qədər yüksək olan məktəblərdə istifadə olunur. 12-18 yaş isə hələ ki ölkəmizdə istifadə olunmur. Xaricdə isə bir neçə ölkədə istifadə olunur bu təhsil modelindən.
Bu inkişaf mərhələlərinin özünə məxsus xüsusiyyətləri və tələbləri var. Təbii ki, hər bir inkişaf mərhələsi üçün müəyyən yaş aralığı verilsə də, mərhələ keçidləri dəqiq bioloji tarixlərdən asılı deyil və birdən-birə baş vermir. Onlar yetkinləşmə və öyrənmə proseslərinin qarşılıqlı təsirinin nəticəsidir. Deməli, birinci mərhələ, digər slayda keçək, zəhmət olmasın. Mən slaydı görmürəm, ona görə buradan baxıram. Deməli, birinci mərhələ 0-6 yaş. Bu dövr iki fazaya bölünür. Deməli, 0-3 və 3-6 yaş olmalı iki fazaya bölünür. Montessori 0-3 yaş arası dövrü mənəvi embrion dövrü adlanır. Onun fikrincə ana bətnində öz inkişafını başa vuran uşaq artıq tamamlanmış sayılır. Necə tamamlanmış sayılır? O deyir ki, uşaq əgər ana bətninə düşəndən doğulduğu ana qədər onsuz da tam bir şəkildə dünyaya gəlir. Mənəvi embrionun inkişafı üçün fiziki embrionda olduğu kimi sevginin istili və həyat verilən uşağın tam şəkildə qəbul edildiyi və heç vaxt maneə törədilməyəcəyi xarici mühitə ehtiyacı var. Yəni, burada nə demək istəyir? Bax, deyir ki, heç vaxt maneə törədilməyəcəyi xarici mühitə ehtiyacı var. Burada məktəbə qədər müəllimlər var. Yəqin ki, dövlət bağçalarında işləyən müəllimlər də var. Bizdə məktəbə qədər kurikulumda 4 inkişaf sahəsi var. Birincini yadınıza salın, fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik. Bizdə kurikulumda nəyə görə bu sağlamlıq və təhlükəsizlik ilk prinsipdir? Sizcə nəyə görə? Çünki heç bir təhlükəli ortamda, təhlükəli mühitdə, heç bir təhsildən, tərbiyədən, ümumiyyətlə inkişafdan söz gedə bilməz. Məsələn, tutalım ki, Allah uzaq eləsin, 4 il, 5 il bundan əvvələ qədər elə bir regionlarımız var ki, başımızın üstündən bombalar gedirdi. Sizə sual verirəm, həmin o bölgədə yaşayan insanlarımız can təhlükəsini fikirləşir, yoxsa təhsili, tərbiyəni, nə bilim, və yaxud da digər yaxşı şeyləri fikirləşir. Təbii ki, o təhsillə, tərbiyədən orada söz gedə bilməz, çünki onlar öz canlarının hayındadırlar. Və təhsildə də belədir. Bəli, canının hayındadırlar. Təhsildə də belədir. Bizə ona görə məktəbə qədər kurikulumda, ona görə deyirlər ki, məktəbə qədər təhsilin ilkin pilləsidir, birinci pilləsi, birinci addımıdır, pilləkənin birinci hissəsidir. Fiziki inkişaf, yəni uşaq 0-6 yaşa qədər müəyyən qədər fiziki inkişafı yerinə yetirməlidir. Sağlamlığı olmalıdır və təhlükəsizliyi olmalıdır ki, o ətraf mühitdə deməli ətraf mühitlə əlaqəyə, konsentrasiyaya keçə bilsin. Bax, həmən Maria Montessori də onun neçə əsr, 19-cu əsrdən danışıram da, 19-cu əsrdə də bunu qəbul edib və təsdiq edib və metodunu bunun üzərində qurub. Deyir ki, heç vaxt maneə törədilməyəcək xarici mühitə ehtiyacı var embrionun, yəni uşağın xarici. Bir dənə başqa bir şeyə ehtiyacı yoxdur. Nə dəftərə, nə kitaba, nə partaya, nə lövhəyə, nə də yeri gələndə o bizim dövrümüzdəki kimi Strongnes dediyimizdə, yəni avtoritar müəllimə. Yetkin insanın etməli olduğu şey bu mənəvi embriona hörmət etmək, uşağın mənəvi duyğusunu başa düşmək, ehtiyaclarını anlamaqdan ibarətdir. Bundan əlavə Maria Montessori 3-6 yaş aralığını mənimsəyici zihin kimi adlandırmışdır. Yəni o deyir ki, 3-6 yaşında uşaq artıq ona nə versən onu qəbul edəcək. İstər psixi, istər əqli geriliyi olsun, istər normal atipik dediyimiz uşaqlar olsun, mənəvi zehni formalaşmışdır. Mənimsəyici zehni formalaşmışdır. Mənimsəyici zehin dedikdə isə heç bir səy göstərmədən və yorulmadan ətraf mühitin sayəsində mənəvi, əqli və fiziki yönlərini mənimsəmək qabiliyyətlərinə sahib olmaq deməkdir. Onun fikrincə, doğulandan 3 yaşa qədər olan dövr şüursuz mənimsəyici zehin adlanır. Bunu nəyə görə deyir? Şüursuz mənimsəyici zehin. 0-3 yaşda uşaq nəyi öyrənir? Nəyi daha doğrusu mənimsəyir? Anasını, məsələn, anadan qidalanır, anasını əmir, dad bilmə, anasını qoxlayır, iyi bilməsi, eşitmə, anası ilə ünsiyyətə girir, eşidir onun səsini. Göz kontaktı ilə görmə duyğuları inkişaf etməyə başlayır. Deməli, uşaq nədir? Şüursuz şəkildə toxunma, iyi bilmə, dad bilmə, eşitmə, görmə qabiliyyətləri inkişaf edir. Və biz onu əslində 0-3 yaşda artıq ətraf mühitə hazırlayırıq. Zəhmət olmasa digər slayda keçək. İndi bunlara qarşı toxunma, iyi bilmə, dad bilməyə qarşı mən sizə praktik nümunələr verəcəm ki, onlara necə işləmək lazımdır. Deməli, Maria Montessori metodunda hazırlıq mühiti, yəni öyrənmə mühiti
Deməli, burada nədən danışacağıq? Montessori sinifləri ətraf mühitin təbii keyfiyyətlərini qorumaqla uşaqların təbii inkişafına kömək edəcək şəkildə təşkil olunmuşdur. Uşaq ölçülərinə uyğun stol və stulların istifadəsi, yəni hazırlanmış mühit anlayışı uşağın idraç qabiliyyətlərinin səviyyəsinə uyğundur. Əsas anlayışları öyrənə biləcəyi bol miqdarda materiallar uşağa verilir. Təlim mühitində maneələr aradan qaldırılır. Montessori təlim mühiti ilə bağlı fikirlərini belə şərh edir. Biz uşaqlara məşğul olmaqları üçün xüsusi alətlər veririk. Və uşaqlar qavrayışlarını yaxşılaşdıran, hərəkətlərini asanlaşdıran və təhlil etməyə imkan verən bu alətlərə həvəslə bağlı olurlar. Çünki ondan istifadə edə bilirlər. Montessori sinifləri müxtəlif yaşları olan uşaqların bir-birindən öyrənəcəkləri çox şeyin olduğunu bildirmişdir. Bayaq xanım dedi ki, onlarda dedi, böyük yaş qrupları, kiçik yaş qrupları fərqi yoxdur. Onlar hamısı bir yerdə təhsil alır. Zəminə müəllimə dedi onu. Bu nəyə görə belədir? Ona görə ki, onlar Maria Montessori düşünür ki, yəni fikirləşir, onun ideologiyasına əsasən uşaq müəlliminə və yaxud da valideyndən daha çox öz yaşıdı ilə, yəni öz həmyaşıdı ilə daha çox öyrənir. Bu yenə dediyim kimi pedaqoji kitablarda da bu var. Mən oxumuşam. Deyir ki, uşağa bir şey öyrətmək istəyirsən, görürsən ki, öyrənə bilmir də. Yəni sənin dilin ona keçmir. Onda deyirsən mütləq deyir onun sinif yoldaşından, onun dostundan kömək al. Məsələn, savad təlimi dövründə biraz qırağa çıxıram. Savad təlimi dövründə biz və yaxud da oxu təlimində biz uşaqlara birinci sinifin yarısından artıq paraqrafları istəyirik ki, necə deyim, oxusunlar da, yəni sərbəst oxusunlar. Biz nə edirik orada? Digər uşağın oxusundan nümunəvi olaraq istifadə edirik. Uşağa oxutururuq digər uşağa. O zəif uşaq baxır, axı onun səsini eşidir, emosional olaraq uşaq içərisində bir qırılma yaşayır ki, aha, mən də onun kimi öyrənə bilərəm, mən də onun kimi oxuya bilərəm. Yəni neynədik orada bir əlaqə yaratdıq ki, müəllimdən daha çox öz yaşıtı ilə, öz həmkarı ilə onu əlaqəyə salırıq və artıq bunu da yavaş-yavaş ora yönləndiririk ki, yəni sən də belə oxuya bilərsən. Bir motivasiya veririk. Görürsünüz, bunu 19-cu əsrdə Maria Montessori də belə təsdiqləyib və əslində bu ideologiyanın arxasınca gedib. Deməli, nəyə görə? Çünki onun fikrincə böyük uşaqlar kiçik uşaqlara kömək etməkdə yetkin insanlar kimi həddindən artıq qoruyuculuğa malik deyirlər və onlar kiçiklərin azadlığına daha çox hörmətlə yanaşa bilirlər. Yəni böyük uşaq kiçik uşağa çox da diktə eləmir, və qoruyucu, konsentrativ yaxınlaşmadığına görə, kiçik yaşlı uşaqlarda onsuz da anda yaşadığına görə, anda yaşamaq nəyə deyirəm? Məsələn, kiçik uşaq, yəqin ki, hamınızın övladı var və yaxud da ətrafda uşaqlar var, görürsünüz, bilirsiniz. Uşaq məsələn isti bir şeyi, o gedib əli toxunana qədər, 2 dəfə, 3 dəfə əli yanana qədər dərk eləmir ki, o istidir. Sən çox da de ki, istidir, əl vurma, yanacaqsan, belə, elə. Amma gedir ki, ona ki, bir dəfə toxunur, artıq gördü ki, o cızzadır, istidir. Gördü, onu tətbiq elədi. Montessori metodu da. Baxdı, özü baxdı. Kinesoloji olaraq toxundu, istiliyi hiss elədi, duyğusu artdı, əli biraz incitdi falan. Ondan sonra başa düşdü, ya, bunu olmaz. Ondan sonra çəkilir yerinə. Və böyük uşaqlarda bu olmadığına görə böyük uşaq, yəni necə deyim, belə primitiv dildə də desəm, yəni onun belə çox da vecinə deyil də, yəni uşaq gedəcək, yanacaq belə ilə. Yəni buraxır öz başına. Burada isə belə bir sual yaranır ki, mən bu valideynlərdən eşitmişəm ki, bəs müəllimə uşaq disiplini necə öyrənəcək? Həlini, yoxu, onları olmazı necə başa düşəcək? Əgər burada hər şey çox rahatdırsa, çox Montessori siniflərində hər şey öz başınadırsa, uşaq hər şeyi özü eləyirsə falan, bəs mənim uşağım disiplini necə öyrənəcək? Axı mən indi burada disiplini qurmasam, onu yuxarı siniflərdə necə disiplinə öyrəşdirə bilərəm? Siz olsanız bu suala necə cavab verərsiniz? Bizim qrupda neçə nəfər var hal-hazırda təlimdə? Deyim müəllimə. 39 nəfərdən təşkil. Xeyr, sizi zəmləməz bilirəm ki, sizin burada fikriniz var, təbii ki, nələrsə deyəcəksiniz və başqa xanımlar, müəllimlər və ya da müəllimələr varsa, mən digərlərinin fikrini eşitmək istəyirəm. Təkcə özüm danışmaq istəmirəm. Bu zaman çox da verim ala bilmirəm. Çünki mən hər təlimə qatılanda məlumat ötürməklə də yanaşı məlumat almağı sevirəm. Disiplin əvvəl sinifin idarə olunmasını həyata keçirməliyik. Başa düşdüm. Bəs Montessori qrupu, Montessori
siniflərindəyik. Hə, bir dəqiqə. Montessori, Buyurun. Montessori siniflərinin mən Montessori siniflərində olarkən əsasən qaydanı, proseduru həyata keçirirəm. Çünki uşaqlar ilk növbədə bu qaydanı, proseduru əgər bilirsə, onda bu disiplini yerinə yetirəcəklər. Sinifdəki məsələn, adi bir öz başqalarımızdan götürək də, orada ilin ilk əvvəlindən qaydanı, proseduru yerinə yetirərsə, 21 gün ərzində vərdiş edilməlidir. 21 gündən sonra artıq uşaqlar özləri yerinə yetirəcəklər də disiplini. Ona görə uşaqları əvvəlcədən başa salmalıyıq. Onlar bir növ skaffolding fəaliyyəti kimi şəxsi rolunda, gözə görünməz bələdçi rolunda iştirak edərək onları qayda prosedura yönəltməliyik. Çox sağ olun Sibel xanım. Məncə belə olmalı. Aha. Başqa kimin nə fikri var? Başqa kimdənsə fikir varsa chat bölməsinə yaza bilər, oradan da oxuya bilər və yaxud da kameranı və görüntünü açaraq danışa bilərsiniz. Maşallah 39 nəfər var, amma çox da danışmağı xoşlamırıq deyəsən. Buna öz sualıma belə cavab vermişəm ki, yəni valideynlərimi də başa salmışam ki, uşaq sinifdə, Montessori siniflərində nəyə görə disiplini formalaşır? Ona görə ki, deməli qaydalar əsasında öyrədə bilərik. Hansı bəs axı deyirəm Montessori siniflərində qaydalar yoxdur. Deməli siniflərdə nə eləyə bilərik? Montessori qruplarımız varsa, əgər hansısa uşaqla bir Montessori'dən istifadə ediriksə, o təlimdən üstünlük görmüşüksə, onu tətbiq ediriksə, valideynə də başa salırıq ki, baxın, bütün Montessori siniflərində hər əşyadan bircə dənədir. Və əşyalar hamısı taxtadan yaranır, taxtadan əmələ gəlir, yəni taxtadan düzəldiblər. Hər əşyadan da bir dənədir. Sinifimizdə də var, məsələn, tutaq ki, 25, 30 ya da 20, 20-dən çox olmur, 20 uşaq. Bu uşaqlar əyləşdiririk, bir-birlərini gözləyə, axı hər əşyadan bir dənədir. Gedib 10 dənəsini götürüb ortalığa tökməyə onsuz da yoxdur. Çünki müəllimlə bir pedaqoqla bir uşaq bir dənə əşya üzərində işləyir. Ondan sonra onu səliqəli vəziyyətdə aparır, qoyur yenə yerinə. Sonra digər uşaq götürə bilir. Bunu da biz ilk təlimimizin birinci günündən uşaqlara aydın şəkildə izah edirik ki, uşaqlar, baxın, bizim sinifimizdə, qrupumuzda hər əşyadan bir dənədir. Ona görə yavaş-yavaş, məsələn, bugün Əli onunla işlədi, o yerdən qoyandan sonra sən onu götürüb istifadə edə bilərsən. Əşyadan da bir dənə olduğuna görə həm ətraf aləm seçilənmir, həm uşaq başa düşür ki, bunu o istifadə edəndən sonra mən istifadə edə bilərəm. Gözləmə mədəniyyəti formalaşır. Gözləmə mədəniyyəti formalaşırsa, uşaq özünü bastırıb, o duyğusunu, o qayğısının içində bastırıb gözləyə bilirsə, deməli bu onda disiplində yaradacaq. Aydın oldu mu? Yəqin ki, aydın olar nə demək istəyirəm. Deməli, Montessori materialları oyun güzləri olmasa çox gözəldir, bəli, əlbəttə. Montessori materiallarına gəldikdə isə təlimdə şəkillər əvəzinə təbii ki, uşaqların toxunması, eləməsi, bayaq nitqimin başında da dedim ki, toxunması, eləməsi üçün konkret materiallar hazırlanmışdır. Montessori'nin təlim materiallarının hazırlanmasının səbəbi heç bir insan başqa bir insandan təlim və ya tərbiyə götürə bilməz prinsipidir. Özünə nəzarət üçün xüsusi olaraq hazırlanmış bu materiallar buraxılan səhvlərə nəzarət etməyə imkan verir. Necə imkan verir? Materialdan nümunə kimi istifadə olunur. Nümunə kimi göstərilir uşağa. Məsələn, indi birazdan orada göstərəcəm hansı materiallar var. Səs balonları var, nə bilim, müxtəlif materiallar var. Məsələn, nümunə kimi göstərilir. Yəni uşaq onun düzünü görür ki, budur bunun düzü. Ondan sonra özü quraşdırmağa çalışır. Səhv eləyəndə də özü öz səhvini düzəldir. Pedaqoq ona heç bir qarışıqlıq eləmir. Pedaqoq sadəcə nümunəni göstərir ki, bu belə olur. Uşaq da onsuz onu vizual olaraq gördüyünün qarşısında olduğuna görə görə bilir. Montessori sinifindəki alətlər uşağın reallıqla özləşməsini asanlaşdırmaq üçün real həyata istifadə olunan alətlərdir. Məsələn, oradakı siniflərdə deməli istifadə olunan alətlər, deməli məsələn uşaq elə şüşədə su içir və yaxud da meyvə suyunu içir şüşə qablarda. Uşaq həqiqi bıçaqla nələrsə kəsir. Uşaq həqiqətən toz alır. Uşaq həqiqətən stul və ya stullar daşıyır və bu da onun siz yəqin ki bilirsiniz də Montessori metodunda da bu var. Uşaq əgər akademik bacarıqlarını biz inkişaf etdirmək istəyiriksə,
onun evdə öz güvənini artırmaq üçün özünə xidmət bacarıqlarından istifadə etməli. Özünə xidmət bacarıqları yüksək olan uşaq bugün günümüzdə də var və tədqiqatlar göstərir ki, o akademik bacarıqları daha da çoxalır, daha da yüksək olur. Deməli, real həyatda olduğu kimi Montessori siniflərində də hər alətdən bir ədəd var, dedim bunu. Montessori metodundakı praktik yaşayış məkanı xüsusilə 2 yaşından yuxarı, yəni 3 yaşına qədər olan uşaqlar üçün nəzərdə tutulur. Bu məkanda uşaq özünü təmin etməyi və ətraf mühitin qayğısına qalmağı öyrənir. Bu məkanda deməli düymə açıb bağlama, zəncirbənd açma, zəncirbənd yəni çoxunuz yəqin ki bilmirsiniz, zamok dediyimiz kəmər açıb bağlamağı öyrənir. Emosional məkanı isə uşağa dünyanı öyrətmək üçün duyğularını istifadə etməyi öyrədir. Bu məkanda uşaq müxtəlif hündürlükləri, uzunluqları, çəkiləri, rəngləri, səsləri, qoxuları və sair qavrayışları deməli öyrənir. Və bir material digərinin ardıcılığı və bir hissəsidir. Yəni bir materialdan sonra digər materiala keçirsə, bu bunun ardıcılığı və hissəsidir. Yəni yavaş-yavaş öyrədir. Yəni birdən-birə hamısını qarışdırıb aləmə qatmırıq da bir-birinə, belə deyim, primitiv şəkildə. Digər slaydda isə Montessori pedaqoq, uşaq və ailə yanaşması. Ailə yanaşmasını uşağı, pedaqoqu Montessori bəzi təlimlərdə işləmişəm deyirlər ki, Montessori'də pedaqoq biraz daha pasiv mövqedə çıxış edir. Bu vizual olaraq düzdür. Pedaqoq biraz pasiv mövqedə qalır. Onsuz bugünkü kurikulumda bizdən bunu tələb edir. Əsas uşağın bacarıqları formalaşsın deyirlər. Gəlin görək indi Montessori'də bu metod necə olur. Montessori metodunda pedaqoqun uşağın maraq və ehtiyaclarına cavab verə biləcəyi bir rolu olmalıdır. Pedaqoqun vəzifəsi süni şəkildə nəsə öyrətmək deyil. Bunun əvəzinə hər bir uşağın inkişaf prosesini çox yaxşı izləyərək onu istiqamətləndirmək və ehtiyaclarına uyğun materiallarla uşağı dəstəkləməkdir. Yəni uşağa lazımı olanları verirəm. Lazım olmayanları yox. Burada pedaqoq pasiv mövqedə dayanır. Bu vəziyyət pedaqoqun səlahiyyəti və müdaxiləsindən uşağın üzərində yaradacağı maneələr aradan qaldırır. Beləliklə uşaqları öz başına aktivləşdirir. Yəni uşaq öz-özünə aktivləşir. Montessori pedaqoqunda yumor hissi. Deməli, hər şey araşdırmacı, tədqiqatçı hissi olmalıdır. Nəyə görə? Çünki Montessori siniflərində dediyimiz kimi bütün yaş dövrlərindən uşaqlar olur. Ona görə də Montessori'də pedaqoq daha çox yumor hissindən və tədqiqatçı mövqeyindən daha çox çıxış etməlidir. Bura yazırsınız, mən daha sonra sonunda onu oxuyacağım, cavablayacağım. Uşağın rolu Montessori metodu ilə elmin öyrədilməsi zamanı pedaqoqlar tərəfindən müxtəlif tənzimləmələr və materialları hədəflənir. Lakin daha əvvəldə qeyd olunduğu kimi mənimsəyici zehin, fərqliliklər və potensiallar nəzərə alınmalıdır. Yəni tutalım ki, mənim qrupumda mən təşəkkür edirəm, çox sağ olun. Məsələn, Montessori qruplarında dedik axı ki, əqli və psixi geriliyi olan uşaqlar olur və yaxud da elə onlar olmur, normal dediyimiz tipik uşaqlar olur. Mən uşağın hər birinin potensialını nəzərə alaraq ona elə bir material verməliyəm ki, onu inkişaf elətdirsin. Məsələn, elə ola bilər ki, səsimə görə üzr istəyirəm, yanıma su qoymamışım, unutmuşam. Elə ola bilər ki, uşaq nəyisə bilir, amma pedaqoq gedir, gəlir, elə onun üstündə dayanır. Burada uşağın inkişaf eləməyindən söhbət gedə bilməz. Ona görə də bəli, slayd göndəriləcək. Əgər istəyən olsa, təbii ki, onsuz mən bunu sizin üçün hazırlamışam. Slayd göndəriləcək, narahat olmayın. Pedaqoq gelib onun üstündə dayanmır. Düzdür, pedaqoq uşaqdan soruşur, sən bugün nə işləmək istəyirsən. Uşaq özü seçir. Amma uşağı elə yönləndirmək lazımdır ki, onun inkişaf edəcəyi sahədə, məsələn, işlədiyi bir və yaxud da əzbərlədiyi deməyim də, artıq bunun zehninə oturmuş bir materialı işlətməyin mənası yoxdur. Biz icazə verməliyik ki, artıq uşaq inkişaf sahəsinə uyğun olaraq, məsələn, gəlib çıxır, məsələn, 5 yaşında da eyni material işlətsən, 6 yaşında da eyni material işlətsən, o artıq əl vermir də, yəni düzgün yanaşma deyil. Montessori'də ailə yanaşması necə olur? Ailə yanaşması isə öyrənmək və öyrətmək prosesində çox vacib məqamdır. Onsuz biz bunu bütün məktəbə qədər də, ibtidaidə və digər təhsilimizdə ümumiyyətlə deyirik ki, valideyn piramidadır da, yəni belə salfetkadan istifadə edəcəm, piramidadır. Burada uşaq durur.
Daha doğrusu burada valideyn durur, burada müəllim durur. Başda təpədə isə uşaq durur. Bu Montessori metodunda da belədir. Yəni o piramidanın ayaqları mütləq biri valideyn, biri müəllim olmalıdır ki, mərkəzdəki şəxs, daha doğrusu fərd, şəxsiyyət kimi yetişsin. Ona görə Montessori də bunu dəstəkləyir və ətraf aləmə mənimsənilməsində valideynlərdən də dəstək alınır. Montessori metodunda ailənin iştirakına xüsusi diqqət yetirilməli, valideyn uşaq görüşləri, valideyn təlimi seminarlar keçirilməsi məqsədə uyğundur. Baxın, valideyn deyir ki, valideyn seminarlarla, üzr istəyirəm, seminarları keçirilməsi. Mən əvvəl Montessori qruplarına başlayanda valideynlərə deyəndə ki, sizin uşağınızla Montessori ilə işləyəcəm. Montessori haqqında məlumat olmadığına görə valideyn qalırdı ki, nə deməkdir ki bu? Mənim uşağıma birdən başqa bir şey öyrədərsiniz. Öz təhsilimizdən qırağa çıxar. Ay, Hindistandakı hansısa bir metodun burada tətbiqi necə olacaq? Mənim uşağım birdən başqa fikirlərə qapılar falan. Mən görəndə ki, bunlar artıq məlumat deyil və təşvişə düşürlər. Belə bir seminar təşkil etdim və orada artıq Montessori'dən danışmağa, Montessori'nin nələrə olduğuna, müsbət cəhətləri, mənfi cəhətləri izah elədikcə, artıq valideyn özü seçir ki, hə, mənim uşağımı Montessori'yə bura. Montessori metodunu tətbiq elə. Bəzi valideynlər bunu, ən çox da təhsilli valideynlər bunu dərk edir, başa düşür. Biraz da araşdırmacısı varsa, araşdırmacı tərəfi varsa, bunu rahat şəkildə qəbul edir. Bəzi valideynlər isə qəbul eləmir. Elə dirənir ki, yox, mənim öz ənənəvi metodumdan biz Montessori görməmişik. Bizcə necə öyrədiblər? Döyə-döyə. Siz də mənim uşağıma elə öyrədin deyən valideynlər də var. Təbii ki, bu yanaşma düzgün deyil. Biz orada nə etməliyik? Təbii ki, mən müəllim olaraq onun evinə gedib yaşaya bilməyəcəyimə görə mən məcburam ki, valideynlərə tez-tez, heç olmasa həftədə bir dəfə, nə bilim, ayda bir dəfə, nə bilim, 2 ayda bir dəfə valideynlərlə görüşlər keçirim və Montessori metodlarından orada istifadə edeyim, danışım, onlara məlumatlandırım ki, yəni çəkinməsinlər də, belə deyim. Biraz sat bölməsinə baxmaq istəyirəm. Düzdür. Valideyn və müəllim arasında problem varsa, şagird və müəllim arasında da heç vaxt düzgün ola bilməz. Uşağı döymək onun qarşıdakı işdən daha da soyudur, düzdür. Bermud üçbucağı da deyilir ona ilə müəllimə. Bermud üçbucağını düzü sözün açığı eşitməmişəm. Hardasa pedaqoji kitablarda varsa deyərsiniz. Montessori metodunu ən çox 2 yaş yarım, 3 yaşından başlayaraq üzü yuxarı, dediyim kimi 6 yaşına qədər tətbiq eləmək mümkündür. Amma bugünkü o bizim yaradıcı müəllimlərimiz var. Mən hərdən izləyirəm. Montessori metodunu ibtidai siniflərdə də istifadə edirlər və həqiqətən də çox böyük nəticə əldə etmiş olurlar. Harda istifadə edə bilərlər? Məsələn, bəzən çox deyirlər ki, 45 dəqiqə uşaqlara çatmır. Biz Montessori metodundan harda istifadə eləyək? Məncə təklif verirəm ki, heç olmasa 5 dəqiqədə olsa siniflərdə tətbiq eləyin. Uşaq bildiyi bir məlumatı ona görə təkrar deyəndə sıxıcı olur. Öyrənməkdən imtina edib, düzdür? Çünki onu bilir ona görə. Bundan sonraki təlimimizin nə vaxt olacaqsa mütləq qoşulmaq istəyirəm. Necə istəyirsiniz? Təlimlərimiz aktivdir. Bu arada bu Montessori təlimini siz kurs kimi də götürə bilərsiniz. Bu 2,5-3 aylıq kursdur. Kim istəsə şəxsidən yaza bilər və yaxud da səhifədən də yaza bilər. Öz təlim qrupunda var. Bizlər üçün faydalı, səmərəli bir təlim oldu. Davamlı olsun təlimləriniz inşallah müəllimə. İnşallah slaydı mümkündür. Bəli, slaydı atacağam mütləq. Bermud üçbucağı əslində şeytan üçbucağıdır. Sadəcə təhsil əlaqəsi nədir onu başa düşmədim. Mən də başa düşmədim. Bermud üçbucağını indi eşitmişəm. Mən sadəcə olaraq psixoloji tərəfdən üçbucağı başa salıram ki, psixologiya kitablarında bu var. Valideyn, müəllim və uşaq. Deməli, Montessori metodunda fəaliyyətlər. Montessori metodunda bir neçə fəaliyyət növləri vardır. Bunu bağlayın, bu mənim fikrimi biraz dağıdır. Gündəlik həyat fəaliyyətləri vardır ki, bu həyat fəaliyyəti növü uşağın koordinasiya, konsentrasiya, qərar vermə, müşahidə etmə və hər hansı bir problemdən, situasiyadan çıxmağı ona aşılayır, özgüvən hissi yaradır. Bu hansı fəaliyyətlərdir? Montessori metodunda gündəlik həyat məşğələləri üçün üç başlıq altında birləşir. Birincisi hərəkət koordinasiyası. Digər slayda keçə bilərik bu arada. Mən slaydı paylaşmadığıma görə mən slaydı böyüdə bilmirəm. Onu müəllim eləsin istəyirsiniz. Deməli, hərəkət koordinasiyası və kollektiv həyat üçün məşqlər. Stol daşıma, bunu bayaq da dedim. Uşağın qaldıra biləcəyi yükdə bir stolu. Bayaq da dedim ki, bu siniflərdə bütün ləvazimatlar, bütün adətlər hamısı uşağın yaş kateqoriyasına uyğun olaraq inkişaf, deməli, uyğun olaraq tərtib edilir.
Məsələn, uşaq əgər 3 yaşındadırsa, mən bu boyda stolu, yəni adi özümüzün əyləşdiyimiz stolu ona daşıdıra bilmərəm təbii ki. Deməli, məqsəd uşağın hər işi tək yerinə yetirə biləcəyini ona sübut etməkdir. Baxın, bəzən valideynlər deyirlər ki, müəllimə, mənim uşağımı niyə stul daşıtdırırsınız? Axı kameradan görürlər orada. Mənim uşağımı niyə toz aldırırsınız? Mənim uşağımı nə bilim niyə bunu niyə elətdirirsiniz? Mən axı ora ödən şey deyirəm ki, uşağım orada gəlsin, yəni təhsilə cəlb olsun, məktəbə qədər bitirsin, belə elə. Burada bizim uşağa stol daşıtdırmamız onun öz güvəninə təsir edir. Mən bu gün psixoloqlara daha çox nəyə görə müraciət edirlər? Elə böyüklər də. Öz güvən əskiliyi, öz güvənimiz yoxdur. Bu arada bundan sonraki təlimim öz güvənlə bağlı olacaq. Əgər istəsiniz qoşularsınız. Öz güvəni yoxdur. Öz güvənimiz inkişaf eləməyib, özümüzə inanmırıq. Çünki bizim pokoleniya, belə deyim də, rus sözü işlədim. Bizim pokoleniya heç vaxt Montessori metodundan istifadə eləməyib. Bizlər valideynlərimizin qoruyaraq saxladığı uşaqlar kateqoriyasında olmuşuq. Elə özüm də deyirəm də. Hə, özüm də deyirəm ki, stolsuz daşıtdırılmayan bir nəsil olmuşuq. Amma Montessori deyir ki, elə eləmək lazım deyil. Uşağın öz potensialı var. Uşaq özünə inanmaq üçün ona dəftər kitab lazım deyil. Ona stolsuz da daşıtdırmaq lazımdır ki, o görsün ki, mən bu hərəkəti eləyə bildim. Baxın, psixologiyada belə bir şey var ki, deyir ki, əgər həyatını dəyişmək istəyirsənsə, öz yerindən başla, öz taxtını düzəlt. Məsələn, öz kitab rəfini tök yerindən yığ. Nəyə görə? Çünki beyindəki boş qalan, boş deməyim də, beyində yarımçıq qalan işləri tamamlamaq lazımdır ki, bizim öz güvənimiz qalxsın yuxarı. Montessori də bunu dəstəkləyir. Deyir ki, uşağın əlinə dəftər kitab verməmişdən əvvəl onu həyatla üzləşdir və ona stul daşıtdır, ona ev işləri gördür ki, onun akademik bacarıqları çoxalsın, yüksəlsin. O hətta psixi və əqli inkişafdan ləng gedən uşaqlara da ki, hansı ki, əvvəl dedim sizə ki, psixoterapiya bölməsindən ayrıldı. Onları nə bilim başqa bir yerə onların üzərinə tətbiqi metodlar elədi. Onlara da bunlar elətdirilmiş. Və onun nəticəsində o uşaqlar gedir olimpiyadada müxtəlif yox, daha yüksək nəticələr əldə edir ki, hansı ki, öz yaşıtlarından da yaxşı. 2 dəqiqəyə bitəcəksə, yenidən link göndərək onda. Zəhmət olmasam. Digər linki göndərək. Oldu. Bir dəqiqə göndərin. Tamam, yaxşı. Təcrübəmdən görmüşəm ki, hətta uşağı gücü çatmayan, onun ayaqlaşa bilmədiyi oyunun içinə belə salanda, oyunun belə içinə salanda uşaqda çox güclü depressiv halları müşahidə etmişəm. Və inanırsınız ki, o uşaqla ondan sonra bütün təhsilim, qabına qoyduqlarım, nə bilim, öyrətdilərim hamısı uçdu getdi. Bir dənə oyuna mən olmamışdım qrupda, başqa bir müəllim, digər qrupun müəllimi uşağı həmin oyuna daxil eləmişdi, hansı ki, onun gücünü çata bilməyəcəyi bir oyun idi. Uşaq o oyunu oynaya bilmirdi, hərçənd ki, oyun olmasına baxmayaraq. İnanırsınız ki, mən o uşağın öz inamını, öz güvənini özünə qaytarana qədər daha nə qədər əziyyət çəkmişdim. Ona görə uşaq deyib keçmək lazım deyil də, hər şeyə fikir vermək lazımdır. Belə. Deməli, gəldik qaldı stol və stol daşıma, dedik onu, qapını açmaq və bağlamaq. Burada uşaqda artıq, yəqin ki, şöbələrdə ayaq tutan uşaqlarda görmürsünüz ki, onlar daha çox qapını açıb bağlamaqlarına xoşları gəlir. Maria Montessori də bu axı müşahidə eləyib, baxıb ki, yəni uşaqlar bunu sevir. Həm əl-göz koordinasiyası inkişaf edir, həm də burada bir şey inkişaf edir. Sizcə o nə olar? Uşaq qapını açıb bağladıqca nəyi inkişaf edir? Bilməyənlər üçün deyim ki, uşaqlar qapını açıb bağladıqca, yəqin ki, bilirsiniz, qapı müxtəlif bir səs çıxardır, cırt deyə bir səslər çıxardır. Uşaqda fonoloji, yəni qulaq yaddaşı, fonoloji fərqindəlik yaranır, fonoloji. Bu gün məsələn siniflərə və yaxud da bağçalara uşaqlar gətirəndə deyir ki, uşağın nitqində problem var müəllimə, uşaq danışa bilmir. Deyirəm ki, bəs eşitməsi, deyir ki, normal. Amma mən onu yoxlayanda, axı diagnostik yoxlama deyirik də, yoxlayanda görürəm ki, uşağın fonoloji
fərqindəlik yerində deyil. Uşaq səslərə ayırd eləmir. Məsələn, uşağın qarşısında, daha doğrusu uşağın gözünü bağlayıram, bunu belə tuturam. Deyirəm ki, neynədim? Deyir ki, bilmirəm ki. Məsələn, bunun cırmağımı, bu salfetkanın bu səsi, cırt səsini ayırd eləyə bilmir. Qapını açıb bağlayıram, deyirəm ki, neynədim? Deyir ki, bilmirəm ki. Nəsə səs gəldi, amma ayırd eləyə bilmir. Uşaqlar necə nitqində nələrsə eləyə bilərəm, necə nitqində səs çıxartıra bilərəm, ya da o hərf səs dediyim metod var, savad təlimində. Ora necə keçə bilərəm? Təbii ki, keçə bilməyəcəm. Mən qayıtmalıyam başa. Orada mən artıq səs fərqindəliyi yaratmalıyam. Səs fərqindəliyi üçün də Montessori mükəmməl bir metoddur. Qapını açıb bağlamaqdır. Orada çıxan səsi uşağın dərk eləmək. Xahiş edirəm. Qapını açıb bağlamaqdır. Nə bilim, orada səs balonları var. Onlarla uşağın nitqinə səs artıq, səs fərqindəliyi o mütləq büruzə verəcək. Ona görə də qapını açıb bağlamaqda kimi görsənsə onu fərqindəlik. Dəsmal qatlama. Yenə dediyim kimi dəsmal qatlama. Yoxsa deyəcək ki, dəsmal qatlamaqda hamımız eləyə bilərik. Amma bunu bacarmır. Burada səbirlə yanaşmalıyıq. Və qatlayacağımız dəsmalların üzərində Montessori metodunda xüsusi tikişlər olur ki, yəni uşaqlara göstərmək üçün digərini götürüm. Uşaqlara göstərmək bu şəkildə qatlanır, bu şəkildə qatlanır. Orada xüsusi tikişlər var, onlardan və hər dəsmal qabın içində 5 ədəd dəsmal olur. Uşaq onu açıb, bağlayır. Açdı, bağladı, nə? İnkişaf elədi. Əl-göz koordinasiyası tanır ora. İkinci, özünə qulluq bacarıqlarına yönəlmiş. Bəyxan müəllim, zəhmət olmasa səsə bağlayardı. Siz səs eləyirsiniz, mən fikrimi aldım. Düymə çərçivəsi burada bildirmişəm. Tapdığım şəkilləri yerləşdirmişəm. Tapmadıqlarımı isə daha üzrü sayın, amma internetdə olacaq, mütləq baxa bilərsiniz. Düymə çərçivəsi xüsusi bir şeyin içində, alətin içində deyim də, bir şeyin içində bərkidilmiş düymələr olur. Çalışmada düymə çərçivəsindən istifadə olunur. Düyməni açmaq, bağlamaq bədənin və əlin fərqli işləməsini təmin edir. Yəni kiçik motorika. Bu əgər məsələn ola bilər deyə bilərsiniz ki, biz bunu hardan tapaq, hardan alaq? Heç bir yerdən tapmağa lazım deyil. Mən axı demişdim ki, Montessori materialları çox əl çatandır. Çünki ətraf aləmdə, yəni evimizin içində var. Adi məsələn bir sarıçıqana verə bilərsiniz ki, düyməsi böyük olan sarıçıqana verə bilərsiniz ki, birinci uşaq onu uda bilər. Udmağının qarşısını almaq üçün heç vaxt kiçik bir şeydən başlamayın da. Yəni böyük bir şey olsun ki, uşaq onu uda bilər, nə bilim bir şey eləyə bilər. Veririk əlinə, uşaq onu düymələyir, açır, bağlar. Açdıqca, bağladıqca birincisi nəyisə kəşf eləyir o. Bilirsiniz də 3 yaşında uşaqlar artıq dünyanı kəşf eləməyə başlayır. Kəşf elədikcə özünə inamı artır. Açıb bağladıqca görür ki, aha bu nəyisə bacarır, nəyisə eləyir. Kiçik motorikası inkişaf eləyir. Kiçik motorika o demək deyil. Mən aparım əlimi salım plastilinin içinə, qumun içinə, mənim kiçik motorikam inkişaf eləyir. Yox. Kiçik motorikanı inkişaf etdirməyin belə yolları da var. Montessori metodunda təbii ki. Düymələri açıb bağladıqca, zəncirbəndi açıb bağladıqca, qaldırır yuxarı, indirir aşağı, görür ki, necə deyim, əl-göz koordinasiyası inkişaf eləyir, təfəkkürü inkişaf eləyir. Baxır ki, məsələn, mən bunu yuxarı qaldırsam bağlanar, aşağı eləsəm nə bilim açılar. Düyməni bu şəkildə bağlamaq lazımdır. Bunu belə eləyəndə açılır. Kimi anlayışlara fərqinə varır. Pencək geyinmə. Yəqin ki, burada məndən valideynlər razılaşacaq ki, uşaqların ən çətini çəkdiyi şeylərdən biri də biri ayaqqabının bağını bağlamaq, biri də pencəyin düyməsini, pencəyə daha doğrusu geyinmək. Montessori metodunda pencəklər, baxın şəkili qoymuşam, siz baxa bilərsiniz. Pencək geyinmə, pencək yaxası qabağa baxaraq stolun üzərinə qoyulur. Əllər pencəyin qollarından keçərək, pencək başının üzərindən arxaya gətirilərək geyinilir. Yəqin ki, burada şəkildə qoymuşam, nə demək istədiyimi başa düşəcəksiniz. Üçüncü yanaşmada isə yaşadığı ətraf mühitə qarşı məsuliyyət hissini inkişaf etdirməyə yönəlmiş məşqlər. Toz alma. Dediyim kimi, yenə valideynlər yenə də buna qarşı çıxırlar ki, toz alma nədir? Mənim uşağıma niyə toz aldırırsan? Belə, elə. Yaxşı, toz aldırmayaq. O zaman belə bir şey eləyə bilərik mi? Uşaqlar bütün yaş qruplarında bu var. Uşaqlar məktəbə qədərdə də, bağçada da, erkən inkişafda da, nə bilim şeydə, ibtidai sinifdə də qələmlərini yonurlar da, düzdür? Tökülər partanın üstünə.
Biz onu xahiş eləyə bilərik ki, uşaqlar salfetka ilə hansısa bir dəsmalla öz artıqlarınızı zibil qabına boşaldın. Bu da bir Montessori metodudur. Bunu nəyə görə eləyirəm? Birincisi təmizliyi öyrədirəm uşağa. Dedim də məktəbə qədər də dedim də fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik, gigiyenanı öyrədirəm. Ondan sonra dediyim kimi toz almağı öyrədirəm ki, uşağa orada onu aşılayıram. Uşaq gedir mütləq öz yazı stolunda da olsa o təmizləyir sonra oturur. Təmizləyir sonra oturur. Bu şəkildə. Sonra stol səthini yuma. Çalışmada uşağın boyuna uyğun stol, yerə sərmək üçün örtük, bir qrafin, bir kasa, süngər, sabun, önlük istifadə olunur. Bu çalışmanın məqsədi uşağın ətraf mühiti təmiz saxlamağa, aşılamaq, məsuliyyət qazandırmaqdır. Ətraf mühiti təmiz saxlamaq. Deməli, mən gəldim ekologiyaya da çıxdığında, düzdür. Görürsünüz, Montessori nə qədər şaxəli bir prosesdir, şaxəli bir metoddur. Bütün hər tərəfi ekologiyanı, ekoloji tərbiyəni belə aşılayır. Duyğuları inkişaf edən materiallar. Bayaq Zəminə xanımla danışanda mən sizə dedim ki, duyğu materialları var ki, mən məsələn psixologiyada var ki, duyğu kartları var ki, uşağa duyğuları öyrətmək üçün, hansı duyğuda olduğunu başa salmaq üçün istifadə olunur. Mən buna pis baxmıram. Duyğu kartlarından istifadə etmək olar. Lakin Montessori metodunda elə duyğu materialları var da. Yəni nəyə görə biz qırağa çıxmalıyıq ki? Məsələn, var səhrai güllə, 2,5-3 yaşa qədər uşaqlardan işləməyə başlamaq olar. Əsas məqsəd 3 fərqli ölçünü vizual olaraq ayırd etməkdir. Bu ən məşhur deməli yanaşmalardan, metoddan biridir. Bu səhrai güllə yəqin ki, çox yerdə görmüsünüz. Uşaq gedir ən yuxarıdakı təpədəki səhrai gülləyə əlini ataraq kiçik və böyük anlayışlarını, kvadrat, yumru, nə bilim, bu kimi anlayışları dərk eləməyə başlayır. Sonra rəng lövhəcikləri. Əsas məqsəd eyni rəngləri birləşdirərək diqqəti formalaşdırmaqdır. Əl-göz koordinasiyası dedim, diqqət dedim, təfəkkür dedim, eyniləşdirmə dedim. Bunların hamısı Montessori'də var. Məsələn, bu rəng lövhəciklərindən istifadə edərək, baxı toxunur, eyni rəngləri qoyur, nümunə olaraq görür. Gördüyünə görə artıq daha tez dərk edir, çünki vizual olaraq artıq qarşısındadır, nümunə olaraq qarşısındadır. Və bunlardan işlədikcə özü işləyib, özü də öz səhvini, məsələn, qırmızının yanına yaşılı qoyduğunu nümunəyə baxaraq dərk eləyirsə, artıq o səhvini özü dərk eləyir ki, burada səhv elədi. Deməli, bunu düzəltmək lazımdır. Bu, bilirsiniz, uşaqda nəyi formalaşdırır? Gələcəkdə artıq müstəqil həyata qədəm qoyanda o artıq öz səhvini dərk eləməkdə daha yumşaq olar, daha tez öz səhvini dərk eləməyə, öz səhvinin altından qalxmağa, öz səhvini düzəltməyə daha çox meyilli olacaq. Nəinki bu metoddan istifadə eləməyənlərə baxdıqda. Riyaziyyat materialları, səs balonları. Səs balonları əsas yaş 3,3-5 yaş arasıdır. Səsləri qavramaq, fonoloji fərqindəlik. Səs balonlarının şəklini tapmamışam, amma siz onu özünüz də eləyə bilərsiniz. Adi spirt qablarını götürürsünüz, üstünü bağlayırsınız. Birinə tökürsünüz mərci, birinə tökürsünüz noxud, birinə tökürsünüz düyü, məsələn. Hər biri fərqli səslər çıxardır. Və onu elə ki, 2 eləyirsiniz. Uşaqda səs fərqindəni yaratmaq üçün deməli, birinci mərcidən başlayır. Mərci xırda olduğuna görə daha çox cıngıldayacaq. Və o balonları qoyuruq uşağın qarşısına. Uşaq onu götürür, cıngılladır, görür ki, yox, o deyil, qoyur qırağa. Bu birini götürür, cıngılladır, görür ki, yox, o deyil, qoyur qırağa. Sonuncu mərciməyə gəlib çatanda artıq 2 dənə daxında. Birinin özü cıngılladır, biri də yerdə olur. Baxır ki, ikisi də eyni səsi çıxartdı. Gətirir, qarşılaşdırır. Səs fərqindəliyini bu şəkildə qurmaq mümkündür. Riyaziyyat materiallarında isə məhkic qutusu 3,5-4 yaş. Burada məhkic qutusunda əsas anlayış rəqəmləri və yaxud da sayları öyrətmək deyil, sıfır anlayışını uşağa anlatmaqdır, sıfır. Məsələn, biz məktəbə qədər də mənim bir müəllim yoldaşım var idi. O sıfır anlayışını anladan deyir ki, sıfır necə anlata bilərəm ki, yoxdur da, sıfırdır da, yoxdur. Amma mənim fikrimcə, yəni mən təbii ki, bu Montessori'dən sonra sıfır anlayışını elə bu şəkildə başa saldım ki, bax, düzdür, bu məhkic qutusu məndə yox idi. İndi hal-hazırda da əlimdə bir şey yoxdur, qələmim də yoxdur, yoxsa sizə göstərərəm. Məsələn, sayır uşaq 1, 2, 3, 4, 5-ə qədər tutalım ki, sayır. Deyirəm ki, götürdüm bu qələmləri, burada nə qaldı? Deyir ki, heç nə. Deyirəm ki, sıfır anlayışı budur. Yəni, əgər yerdə heç nə yoxdursa, bu elə sıfır anlayışıdır. Yəni, sıfırdır da, heç nə görmürsən ki, deyir ki, yox. Deyirəm ki, elə bu sıfırdır da. Bu şəkildə aşılarım. Təbii ki, bu məhkic qutuları olsa, məhkic
qutularında da görürsüz. Burada slaytda vermişəm, şəkil qoymuşam. İstəsəz ona baxa bilərsiniz. Bilmirəm ekranda görsənir ya yox. Mən burada kompüterdə baxıram. Üzərinə yazar 0, 1, 2, 3, 4. 1-ə bir dənə çubuq qoyuram, 2-yə 2 dənə çubuq qoyuram, 3-ə 3 dənə, 4-ə 4 dənə. Uşaq onu götürür, baxır, qoyur yerinə. Görür ki, bunda 4 dənədir, bunda 3, bunda 2, bunda 1. Bu birində isə 0-dır, yoxdur heç nə. Heç nə yoxdur, bomboşdur. Bomboşdan artıq başa düşür ki, bu 0 deməkdir. Bu şəkildə də sayları öyrədə bilirik. Rəqəmlər və tiplər. Rəqəmlər və tipləri nəyə görə burada yerləşdirmişəm? Bunlar əslində təbii ki, bu Montessori'yə girişdir, materiallara girişdir. Bunlar yəni enlər qədər çoxdur. Burada hər deməli, məsələn, riyaziyyat materiallarında hərəsinə 10 dənə, 15 dənə bir şeylər var ki, hətta bir sinifi də əhatə edən şeylər var ki, onu artıq burada yerləşdirə bilmirəm. Rəqəmlər və tipləri ona görə qoymuşam ki, uşaqlar daha çox tək və cüt rəqəmlərdə əziyyət çəkirlər. Başa düşə bilmirlər ki, tək rəqəm nədir, cüt rəqəm nədir. Burada biz necə öyrədə bilirik, aşılaya bilirik. Baxın, burada rəqəmləri qoyub, bir də tiplər qoyub. Biri qoyub, məsələn, uşağa deyir ki, 1 tək rəqəmdir. Uşağı bunu necə anladırıq? Altına, rəqəmin altına bir dənə tip qoyuruq, bir dənə. İşçiyə 2 dənə, 2 dənə nədir? Cütdür. 1, 2 dənə tip varsa, deməli bu cüt rəqəmdir. 3-ə baxırıq. 3-ü yazırıq və yaxud da deməli o maqnitli yapışqanlı şeylər olur, rəqəmlər olur. Onu qoyuruq. Deyir ki, 3 dənədir. 3-dür. 3 dənə tip götür. Deməli 3 dənə tipin yanında tək qaldı. Təkdirsə deməli 3 də təkdir də. 3 tək rəqəmdir. 4-ə gələndə 4 dənə altında tip olduğuna görə artıq uşaq avtomatik qavrayır ki, 4 dənədir. Deməli cüt rəqəmdir bu. Bu şəkildə. Dil materialları, hərəkətli əlifba, yəqin ki, bunu eşitmisiniz. Əlifbaları, deməli, hərfləri, səsləri birləşdirərək sözlərin düzəldilməsi. Səsləri çıxarırıq, daha sonra bu şeylərin sayəsində sözləri yazırıq. Uşaq özü onu səs çıxdıqca götürür, qoyur və cümlənin sözü yaratmağa başlayır. Qum hovuzu, bu ən aktual olanlardan da yəqin ki, bunu da çox görmüsünüz. 3,5 yaşdan istifadə olunur. Uşağın daha çox müşahidə etməsini təmin etməkdən ibarətdir. Uşağın, deməli, şəhadət barmağı ilə, bu 3 barmağı ilə bu şəkildə istifadə edirik. Qum torbasında bu qum torbasının qum olanlar və yaxud da tapanlar onunla eləyə bilər. Mən məsələn özüm deməli duzla eləmişəm, mərci ilə eləmişəm. Şəkər tozu ilə də eləmək olar, amma şəkər tozunu uşaqlar dillərinə vurduqlarına görə, şirin olduğuna görə onlar eləmirlər. Eləməmək daha yaxşıdır. Hərfi qoyuruq və yaxud da qabın altına qoyuruq ki, uşaq onu görsün və onu əvvəlcə havada bu 3 barmağımızdan istifadə edərək havada bu şəkildə. Ondan sonra orada qabın içərisində, o duzun içərisində, duzu mərciyə nəyə görə qoyuram? Kiçik motorikanı inkişaf elətdirirəm. Barmaq uclarının sinirlərini, düşlər demiş, uyarıram da, yəni tetikləyirəm ki, orada sinir uclarında 72.000 hüceyrə aktivdir, 72.000. Bu avtomatik bilirsiniz nə deməkdir? Əgər bunlar istifadə olunsa, uşağın nitqində gözlə görüləcək deməyim də daha perfekt, daha çox, daha yaxşı, daha nə bilim mükəmməl gözlə görüləcək inkişaf gedə bilir. Ona görə də biz bunlardan çoxlu istifadə edirik Montessori metodunda. Bu 3 barmağın istifadə olunması da bu nədir? Bu birazdan sonra fırlanır, olur qələm tutmaq. Bəzən inklüziv təhsildə məndə bir uşaq var idi. Bu qədərdir. Danışacaqlarım bu qədərdir, bunu da deyim. Məndə inklüziv təhsildə autizm spektr pozuntusuna əziyyət çəkən bir uşaq var idi. Uşaq mənim yanıma gələndə deməli bir hardasa 10 yaşı var idi, amma qələm tutmaqda çətinlik çəkirdi. Qələmi bax bu şəkildə tuturdu və belə yazırdı. Mən bir dəfə, 2 dəfə, axır sonuncu dəfə valideynə yaxınlaşdım ki, yəni bu uşaq evdə qaşığı necə tutur? Dedi ki, bilmirəm ki, dedim onu bir müşahidə eləyin, mənə bir deyin də bu uşaq qaşığı necə tutursa, qələmi də o şəkildə tutacaq. Yəni əgər qələmi bu şəkildə tutursa, o milyon faizi qaşığı da bu şəkildə tutur, belə yeyir. 18 yaşım var, hamıdan fərqli tuturam. Sizlə Montessori metodu işləmək olur. Yəni özünüz də eləyə bilərsiniz. Biz o zaman nə edirik? Əgər qələmi o şəkildə tutan uşağa mərcini götürürük. Bir qaba bir mərci, birinə boş tutub qoyuruq. Qaşığı da veririk uşağa. Uşaq mərcini qaşığa tökərək digərinə doldurmağa çalışır. Bu şəkildə onun deməli qələm tutma funksiyası yerinə yetmiş olur və yaxud da dediyim kimi qum hovuzundan da istifadə eləmək olar.
Mənim bu gün danışacaqlarım bu qədər. Ümid edirəm ki, çoxsa sıxmadım sizi. Ə, Faydalı bir məlumatlar verməyə çalışdım. Dediyim kimi materiallar çoxdur, həddindən artıq. Bu hələ bir qismidir. Girişdir, başlanğıc belə demək olmaz buna. Təşəkkürlər. Başlanğıc belə demək olmaz. Amma əgər Montessori-ni, sırf Montessori-ni almaq istəyirsinizsə, 2,5 3 aylıq bir kursdur. Mənim şəxsim tərəfindən verilə bilər. Təbii ki, rəsmi sertifikat, materiallar dəstəyi ilə bir yerdə həftədə 2 dəfə, 3 dəfə olmaqla kurslarımız təşkil olunur. Qruplar açıqdır, şəxsimə yaza bilərsiniz. Sizdən bir şey xahiş eləmək istəyirəm. Əgər kiminsə sualı, qaranlıq qalan bir şey və yaxud da ünvanlamaq istədiyi bir sual varsa, buyura bilərsiniz. Müəllim, aşağıda yaranmış özgüvənsizliyin necə azaltmaq olar? 3 yaş. Özgüvənsizliyin təbii ki, səbəbindən baxırıq. Birincisi ki, uşaq nədən sonra özgüvənsiz oldu? Nə oldu ki, nə tetikledi onu ki, özgüvənsiz oldu? Burada ola bilər. Məsələn, 3 yaşında uşaq, 3-4 yaşında anaya qarşı çox həssas olur. Çünki onu həyata bağlayan bir ilk faktor anadır. Anaya qarşı həssas olur. Əgər anadan yüngülcə bir, primitiv bir uzaqlıq görsə belə, o onun özgüvəninə təsir eləyəcək. O hara getdi? Aha. Özgüvənsizliyi necə azaltmaq olar? Dediyim kimi, ana ilə uşaqla daha çox vaxt keçirtməyə çalışın. Nağıl terapiyasından istifadə edə bilərsiniz. Onunla müxtəlif cür danışa bilərsiniz. Özgüvənsizliyi əgər azalıbsa, uşağın nitqində bəlkə problem var. Siz hiss eləmirsiniz, özünü ifadə eləyə bilmir. Deyənə özgüvənsizlik yaranıb. Ona baxmaq lazım ki, onun səbəbi hardan gəlir. Dediyim kimi, valideyni danışdırın. Ya siz özünüz valideynsizsə bilmirəm. Valideyn biləcək də, yəni ondakı dəyişimin səbəbi nəyə görə, nədən qaynaqlanır özgüvənsiz oldu. Nitqi bu aralarda nitqi inkişaf etdiyinə görə orada bəzi şeylərə nitqində problemlər olarsa, özgüvənsizliyi aşağı düşmüş ola bilər. Onu da dediyim kimi nitqi inkişafı dərslərim var idi mənim. Mən orada çoxlu materiallar hazırlamışam. Əgər istəsəz ondan da yararlana bilərsiniz ki, hansı uşaqla necə işləmək lazımdır ki, onun özgüvəni nitqi inkişaf eləsin. Nitqi inkişaf edən uşaq, o yaşdakı uşaq özgüvənsiz ola bilməz. Çünki sevgisi var, qayğısı var, nitqi var, hərəkəti var. Heç bir yerdən, yəni boşluğu yoxdur. Hər şey üçün çox sağ olun, təşəkkür edirəm var olun müəllimə. Siz sağ olun, qatıldığınız üçün mən təşəkkür edirəm. Vaxt ayırdınız bu bayram günlərində. Açar söz nə oldu, onu bilmirəm. Açar söz nədir? Bizlər üçün faydalı və səmərəli və təlimli davamlı olsun təlimlərimiz inşallah müəllim. Çox sağ olun Sahil müəllim, inşallah. Çalışacağam ki, tez-tez təlimlər verim ödənişli və ödənişsiz formada. Bu təlimin keçirilməsində əməyi olan bütün kollektivimizə təşəkkür edirəm Fərli müəllimə. Çox sağ olun. Mən təşəkkür edirəm qoşulduğunuz üçün. Bağçaya getdikdən sonra başladı. Bağçaya getdikdən sonra başlayıb. Özgüvənsizliyi. Ola bilər ki, orada özünü çox da ifadə eləyə bilməyib və digər uşaqlardan biraz geri qaldığını hiss eləyib. Ona görə elə olmuş ola bilər. Müəlliməsi ilə danışın, pedaqoqla danışın. Çox təşəkkürlər, valasın. Mən təşəkkür edirəm. 3 yaşında uşaq özgüvənsiz olmur, sadəcə bağlı olur. Bağlı dedikdə, çox sağ olun müəllimə, izahına çox yaxşıdır deyə sualım yoxdur. Mən təşəkkür edirəm Sibel xanım, əvvəldən axıra qədər qoşulanlardan siz Zəminə xanım xüsusi təşəkkür edirəm aktiv iştirak elədiyinə görə. Sizi həqiqətən tanımaq çox xoş oldu. Fikir mübadiləsi aparanda mənim mövzuma da xoş olur. Yəni mən də dediyim kimi təlimlərdən nələrsə öyrənirəm. Əziz təlimçi və Youth Support Akademiyası çox təşəkkür edirəm. Bu tərz təlimlərin sayı artsın. İnşallah mən də qatılmağa həvəskaram. Yəni digər təlimlərə də qatılaram, özüm versəm də, verməsəm də. Mən təşəkkür edirəm. Montessori açarsınız. Qrupa link göndərəcəkdiniz. Daha sonra mən təşəkkür edirəm. Mən təşəkkür edirəm. Axıra qədər qaldığınız üçün, iştirak elədiyiniz üçün, qoşulduğunuz üçün. Zəhmət olmasa, əgər kiməsə vaxtı olarsa, əgər sizi yormaramsa, nömrəm var, orada bilmirəm. Amma Youth Support'a yaza bilərsiniz. Yəni feedback olaraq, yəni təlimdən nələr öyrəndiniz, təlim sizə necə təsir elədi, siz nələri görmək istəyirsiniz. Bu arada iradlara da açığam. Bəlkə ola bilər ki, kimisə səsim yordu, kimisə mimikam yordu. Bu şeylərə də diqqət edirəm. Nitqiniz çox gözəldir. Çox sağ olun. Təşəkkürlər. Amma biraz boğazımda problem yarandı. Yanıma su qoymamışdım. Ona görə. Slaydı mütləq qrupa atacağam. Özünüz də baxa bilərsiniz. Nitqimin gözəl olmasını bir neçə nəfər də deyib mənə. Onun bir neçə səbəbi var. Mən
E, çox kitab oxuyuram, çox məlumat, informasiya alıram. Kitab oxumaq xüsusilə diqqət yetirirəm. Xüsusilə e, xarici xaricilərdən daha çox öz maarifçilərimiz var, hansı ki, e, deməli, bəli, söz bazası. Öz maarifçilərimiz var. Dediyim kimi, Şamaxının yetirmələri var. Xüsusilə diqqət edirəm ki, onların kitablarından oxuyun. Belə artıra bilərsiniz siz də. Adam dinləmək istəyir, lap yaxşı. Qoşulun təlimlərə, dinləyin. Nə qədər istəyirsiniz dinləyə bilərsiniz. Allah canınızı saxlasın. Əladə çox gözəl məlumat idi. İqtisadiyyatla oxusan belə maraqlı idi. Hər kəsə yönləndirəcəyim inşallah. Mən təşəkkür edirəm. Yəni, nə deyə bilərəm? Allah heç kimin əziyyətini itirməsin, həqiqətən. Əziyyətli peşə olsa da, yəni mən sevirəm. Olduqca maraqlı. Çox siz sağ olun. Mən təşəkkür edirəm. Kiminsə nəsə sualı varsa yenidən ünvanlaya bilər. Bundan sonraki təlimlərimiz olacaq inklüziv təhsildən, nitq inkişafından, Montessori təlimlərimiz, təlim qruplarımız açıqdır, istəyən qoşula bilər. Dediyim kimi, bütün təlimlərimiz rəsmi sertifikatlı, material dəstəkli və eyni zamanda təcrübəsiz müəllimlərimiz varsa, işləməyən müəllimlərimiz varsa, onlara da bağça işi təlimlərində deməli, köməklik göstərə bilirəm. Bəli, ödənişsiz təlimlər də olacaq, ödənişli təlimlər də olacaq. Mən onu öz qrupumda, hansı ki qrup bu qrupda da paylaşılmışdır, öz təlim qrupum var, orada da paylaşıram. Ödənişsiz təlimlər də olanda, ödənişli təlimlərə isə minimal, ən minimal qiymət qoyuram. Çünki mən daha çox fayda verməyi sevirəm. Deməli, müəllim ayın 5-də əmrim çıxıb, mənə nə məsləhət? Nə gözəl, sizi təbrik edirəm. Yəqin ki, dövlət bağçasıdır. Uğurlarınız bol olsun. İlk iş gününüzdə təbii ki, birinci iş gününüzdə siniflə və yaxud da deməli, müdiriyyətlə həmişə məsafəli, onu deyə bilərəm. Məsafə. Valideynlərlə mütləq məsafəli. Baxın, bax, burada deyirəm, valideynlərlə iş kateqoriyasına girir. Əziz həmkarım, valideynlərlə heç vaxt səmimi münasibətə girmirsiniz. Heç vaxt. Sizin özəl həyatınıza qarışmasın, sizin yaşınızı, sizin çəkinizi, sizin ailə vəziyyətinizi soruşmağına qəti şəkildə imkan vermirsiniz. Valideynlə sərhəddir. Valideyn heç vaxt sizə, məsələn, yazsa belə, mesaj yazsa belə, indi bilmirəm, sizə icazə verirlər telefon nömrəni verməyə ya yox, yazsa belə, mütləq ona biraz gec cavab verin. Uşağı ilə bağlı soruşan valideynlər olacaq. Yəni, siz işləyirsiniz də, sizin birinci kateqoriya, sizin birinci iş prinsipiniz odur ki, siz işləyirsiniz, sizin əlinizdə uşaq yetişir, uşaq vətəndaş yetişir, körpə uşaq yetişir, indi bilmirəm hansı qrupdasınız. Uşaq yetişsiniz, onunla məşğulsuz. Siz yoxsa o valideynlə, bu valideynlə danışsınız, onlara üz versəz, belə loru dildə, primitiv dildə desəm, siz elə bütün günü WhatsApp-da qalacaqsınız ki, ancaq onlara cavablayasınız. Sərhəd qoyursunuz, səmimiyyətə imkan vermirsiniz valideynlərlə. Qrupda isə yaş kateqoriyasını bilmirəm. İlk dəfə girəndə qrupa sinifin idarə olunması ilə bağlı bir neçə şeylər izah edirsiniz. Məsələn, lövhə düzəldə bilərsiniz, uşaqlar bu necə idi? Lövhə düzəldə bilərsiniz. Məsələn, orada uşaqların adlarını yaza bilərsiniz. Hansı uşaq özünü yaxşı apardısa, yaxşı dedim, yəni sakit sizin dediklərinizə riayət elədirsə, gedəndə ona bir dənə orada ulduz yapışdırırsınız. Eləməyənlərə yapışdırmırsınız. Çünki uşaqlar elə şeyə motivasiyanı sevəndilər də, ulduz falan görəndə ürəklər gedir. Baxanda, gedəndə baxırsınız, bax, onun ulduzu var, amma sən filan hərəkət elədiyinə görə bu gün sənə ulduz düşmədi. İstəsən sabah sənə ulduz düşməsi üçün, ulduz almağın üçün bu hərəkətləri eləyə bilərsən deyə uşağa bir motivasiya verib yola salıram. Hələ ki, bunlara deyə biləcəm. Orta qrup açılacaq deyilənlərə görə başa düşmədim. Nə gözəl məsləhət, çox sağ olun. Hə, buyurun, nə vaxt istəsəz məsləhət verə bilərəm. Dediyim kimi. Mən də inanıram sizə. İnşallah hər şey yaxşı olacaq, könlünüz olacaq. Valla, açar sözü mən bilmirəm. Yəqin mənim ondan xəbərim yoxdur. Yəqin onu sizə deyə. Mütləq təlim üçün təşəkkür edirəm. Minnətdaram. İmtahanda hələ ki hazır. Əziz üzvlərimiz, açar sözü chat bölməsində qeyd eləmişəm. Oradan baxaraq götürə bilərsiniz. Hər birinizə dəyərli vaxtınızı ayırdığınız üçün təşəkkür edirik.
Mən təşəkkür edirəm hər birinizə. Bu təlimi təşkil elədiyinizə görə Youth Sport Akademiyaya təşəkkürlər bildirirəm. Təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Gələn görüşlərdə inşallah burada olarıq. Mən Sağ də olun. sizə minnətdaram və dəvətimi qəbul etdiyiniz üçün çox sağ olun. Xoşdur. Sağ olun. Sağ olun. Gecəniz xeyrə.